Əziz dostlar, xanımlar, cənablar. Həftənin ilk günü və yaşamaq gözəldir. Öz vaxtında efirdədir. Siz ARB-də bizi izləyirsiniz. Murad Həşimov, Sonal Məmməd və bizim qonaqlarımız birazdan olacaq, qəhrəmanımız olacaq, auditoriyamız var və siz də burada olsanız çox maraqlı verilişi izləyəcəksiniz. Hər vaxtınız xeyirli olsun. Bütün tamaşaçılarımızı salamlayırıq. Bugün elə bir mövzunu işıqlandırırıq ki, bunun üçün cins fərqi yoxdur. Bu problemdən, bu xəstəlikdən hər bir insan əziyyət çəkə bilər. Amma insanlar bu mövzu barəsində danışanda, bu fikir onların ağlına gələndə elə düşünürlər ki, zub deyiləndə ya da qalxana bənzər vəzi deyəndə bir xəstəlik var və yalnız problem bir nüansdan ibarətdir. Heç də belə deyil, əslində qalxana bənzər vəzin çoxlu sayda xəstəlikləri, xərçənginə qədər uzana bilən ağır xəstəlikləri və eyni zamanda hətta doktorların belə yadından çıxacaq, unudulacaq nüansları var. Yəni, bir sözlə çox maraqlı müzakirəmiz olacaq. Sümükdə ağrı, böyrək daşı, ürək ağrıları, tez-tez depresiyaya düşmək bu xəstəliyin əsas əlamətləridir. Amilə xanımlar, diqqətdə olun. Doğru bildiyiniz səhvlər gələcək körpəniz üçün təhlükəlidir. Müzakirə çox maraqlı bir məsələ ilə başlayacaq. Eyni zamanda studiyada ginekoloqumuz da olacaq, maraqlı bir məsələyə toxunacaq, nə olduğundan birazdan xəbəriniz olacaq və interaktivimizin ənənəvi olaraq bu gündə sualı var. Sualımız belədir. Zob, qalxana bənzər vəzi problemi insanda sonsuzluq yarada bilərmi? Bəli, xeyir, bilmirəm kimi cavabınız varsa, zəng vurub bizə deyə bilərsiniz, daha doğrusu yazıb bizə deyə bilərsiniz. Bizim qısa SMS nömrəmiz 81854-050-051 ilə bura fikrinizi bildirə bilərsiniz. Zob insanda sonsuzluğa gətirib çıxara bilərmi? Və eyni zamanda qalxana bənzər vəzi problemləri ilə bağlı bizim Facebook səhifəmizdən soruşa bilərsiniz və telefonunuz qaynar xətti zəng vuraraq da öz fikirlərinizi həm bildirə bilərsiniz, nəsə qaranlıqdır sonra öyrənə bilərsiniz, aydınlaşdıra bilərsiniz, öz problemlərinizlə bağlı həkimin rəyini öyrənmək imkanınız da var. Studiyamızda çox önəmli mütəxəssisimiz olacaq, sizin güvənə biləcəyiniz və müraciət edə biləcəyiniz insan olacaq studiyamızda və sizin həm fikirlərinizi, həm də suallarınızı gözləyirik. Canlı filmizə zəng eləyin və fikirlərinizi öyrənə bilək. Xüsusilə doktorumuz bugün qalxana bənzər ətraf vəzlərdən də tamaşaçılarımıza danışacaq. Bu, bir çox hallarda doktorların da diqqətindən kənarda qalan mövzudur. Bunu doktorumuz sizə aydınlıq gətirəcək həm bizim üçün, həm də sizin üçün. Bir sözlə, yaxşı olar ki, bugün proqramımızı sonuna qədər izləyəsiniz. Bizim auditoriyada bugün gənclər əyləşiblər. Mən bizim zob sonsuzluğu yarada bilər sualını verməyəcəm onlara, amma onlardan maraqlı bir şey öyrənmək istəyirəm. Ümumiyyətlə, zob qalxana bənzər vəzi sizcə harada yerləşir uşaqlar? Boğazda yerləşir. Nəyə xidmət edir, nəyə yarayır? Kim deyə bilər? Deyə bilərsiniz? Məsələn, qalxana bənzər vəzi, deyək ki, böyrək sidik sisteminə qulluq eləyir və yaxud da ki, ürək damar sisteminə. Zob, qalxana bənzər vəzi nə eləyir? Birazdan alar cavabınızı, bir dəqiqləşdirin fikrinizdə. Ona kimi biraz fikirlər. Mama ginekoloq Ləman Mehdiyeva 2003-cü ildə Azərbaycan Tibb Universitetini cərrah ixtisası üzrə bitirib. Daha sonra ginekoloq ixtisasına yiyələnib, Avstriya, Rusiyada bir çox kurslarda iştirak edib. Əziz Əliyev adına Həkimləri Təkmilləşdirmə İnstitutunda kurs keçib. Hazırda Şəki Qadın Məsləhətxanasında çalışır. Babilə, alqışlayın bizim qonağımızı. Ləman xanımı. Ləman xanım, hoş geldiniz. Sağ olun. Həftəyə sizdən başlayırıq. Bizim auditoriyamızda əyləşən uşaqlardan soruşduq. Və maraqlı ki, qalxana bənzər vəzi nəyə qulluq edir? Bildiyiniz varmı? Qalxana bənzər. Nə ağlınıza gəlirsə, buyurun. Qalxana bənzər vəzi əsasən boğaza tərəflərdə yerləşir. Boğaza yerləşir, aha. Bəli. Nə eləyir? Bu əsasən... Olmasa nə olar və yaxud da? Bu əsasən cinsiyyət fərqindən asılı olmayaraq hər bir insanda ola bilər. Ötürə bilərsiniz mikrofonu. Qalxana bənzər vəzi nə eləyir? Qalxana bənzər vəzi... Eşitmişsiniz, bilirsiniz ki, boğazda yerləşir. Boğazda yerləşir. Yod çatışmamazlığından baş verir. Onun problemləri, yod çatışmazlığından onun problemləri çatışır. Yalnız çatışmazlıqdan mı olur? Qalxana bənzər vəzi haqqında bilən varmı? Ötürün mikrofonu xahiş edirəm.
Bəzən vəziyyət növləri var da, zəhərli növlər də var, zərərsizlər də var. Zəhərləri məsəl üçün insana stres yaradır, boğulma səbəbi də ola bilər. Yəni nəfəs təngi nəfəsi, nəfəs çatışmamazlığı da olur. Ümumiyyətlə funksiyası nədir bilirsinizmi orqanizmdə? Nəyə yarayır? Ya funksiyası. Məsələn ağciyərindən nəfəs almaq olur. Nəfəs almaq olur, amma təngi nəfəs nəfəs alır da insan. Qalxana bənzər vəzi təngi nəfəsin qarşısını alır sizcə? Yod çatışmamazlığı nəticəsində yaranır. Aydın. Təşəkkür edirik cavablarınıza görə. Mən mikrofonu götürürüm, sonra bizə çay gətirirlər. Zəhmət olmasa bizim çayımızı. Çox mantıqlı ki, insanlar yalnız qalxana bənzər vəzin problemini problem olaraq bilirlər. Bir orqanın yerinə yetirdiyi funksiyanı bilmirlər. Çaylarımızı götürürüm, zəhmət olmasa. Təşəkkür. Çox sağ olun. Davam edək. Çay gətirən əlləriniz var olsun. Təşəkkür. Doktor. Birazdan ətrafa danışacağıq uşaqların və qalxana bənzər vəzi haqqında. Sizlə qalxana bənzər vəzinin övlad dünyaya getirmək istəyən insanlarda, xanımlarda olarsa törədə biləcəyi problemlərdən danışacağıq. Həm ana üçün, həm övladı üçün. Olar mı? Olur. Doktor, çox maraqlıdır ki, bugün ginekoloqların hər birinin belə deyək, diqqətindədirmi ki, qalxana bənzər və hamiləlikdə yoxlansın? Əslində, çox fikir verilmir bu məsələyə, ancaq aha, lazımdır. Niyə fikir verilmir? Yəni, qəbul edirsiniz ki, fikir verilmir. Verilmir əslində. Niyə? Niyə, doktor, sizcə, niyə nüansdan kənarda qalır? Niyə fikirdən çıxır? Yəni, digər problemlər daha üstünlük təşkil edir. Bu, biraz kölcədə qalır. Əmdə bunun çatışmazlığı, bu vəzinin çatışmazlığı elə əlamətlər göstərir ki, bu əlamətlər o, ancaq bu vəzin çatışmazlığında olmur. Yəni, yorğunluq, aldadıcı da olur. Halsızlıq olur hamilələrdə, ürək bulanma. Bunları, yəni, hamiləlik ilə də bağlaya bilirlər. Yəni onun üstünə ona görə o qədər də düşmürlər. Ancaq mütləq hamilələrdə yoxlanmalıdır o hormon protokol üzrə mütləq bütün hamilələrdə yoxlanmalıdır. Çünki doktor bax üzr istəyirəm. Mən tibbi veriliş aparana qədər Muradın sözü olmasın o dərəcədə mənim tibbi savadım yox idi. İndi hardasa tibb bacısı qədər bilirəm. Bax mən vaxtı ilə əgər bilsəydim ki, qalxana bənzər vəzi bu qədər önəmlidir. Yox, bu qədər önəmlidir. Üzr istəyirəm mən böyüklərimizdən. Mən hamiləliyimə daha diqqətli yanaşardım və hətta doktor belə göstəriş verməsə mən gedib ona görə yoxlanardım. Hı. Amma nə bunu mənə doktorlarım demədi, nə də mən yoxlanmadım. Amma baxın, bugün bir çox yəni, insanlar bilir ki, hətta hamiləliyin olmaması qalxana bənzər vəzidən olur. Bizdə yəni yoxlanmasa da bizim zona endemik zona sayıldığına bəli, görə ancaq yod tabletkaları təyin edirlər. Hı-hı. Başqa yəni analizlər aparmırlar. Ancaq hamısı ətraflı yoxlanmalıdır. Doktor, hı-hı, biz interaktivdə belə bir sual bəlkə eləş. Zob sonsuzluq yarada bilərmi? Belə bir sual qoymuşuq. Sizin nə fikrinizi bilmək maraqlıdır. Deməli, zob dedikdə funksiyasının pozulması, yəni yəni ümumiyyətlə insanlar zob deyəndə o orqanın problemlərini bənzər vəzinin funksiyasının pozulması. Bu da yəni hormon, endokrin vəzi olduğuna görə bütün endokrin vəzilər bir-biri ilə əlaqəli olur orqanizmdə. Onun funksiyası pozulanda digərlərinə də təsir edə bilir. Yəni o da dolayı yolla səbəb ola bilər. Gətirib çıxara bilər. Çıxara bəli deyirsiniz. Bəli, bəli. Yəni zob sonsuzluq yarada bilər. Qalxana bənzər vəzinin problemləri sonsuzluq yarada bilər. Bəli. Ləman xanım deyir ki, həm sonsuzluq yarada bilər, həm hamiləliyin keçişinə pis təsir edə bilər, düşüklərə səbəb ola bilər, həm də doğuşdan sonra problemlərə yarada bilər. Həm doğuşda yarada bilər, qanaxmalara səbəb ola bilər. Hər tərəfli. Hər tərəfli problem yarada bilər. İndi biz ondan danışacağıq. Deyək ki, anada yod çatışmazlığı olarsa, o 9 aylıq period ərzində uşaqda hansı problemlər gələcəkdə və yaxud da ki, həmin dövrdə özünü göstərə bilər? Deməli, burada yəni, uşaqlar da dedi ki, yəni, bu zob, vəzin özünü deyil məsələrdə zob dedilər, zob başqadır, vəzi başqa. Əslində, onu birazdan uşaqlara açacaq, aydınlaşdıracaq, burada digər qonağımız da olacaq, yəni sırf qalxana bənzər vəzidə nə var, nə yox, hamısını danışacaq. O qalxana bənzər vəzi, deməli, bu traxeyanın önündə, yan tərəflərdə, çəpənək şəklində yerləşmiş. Gəl mən uşaqları göstərim, siz də görün söhbət. Bax, Oğazda görürsən uşaqlar, bundan mavi gedir. Mavi rəngli. Qalxana bənzər vəzi buna deyilir. Kəpənək şəklində orqandır. Payları var, sağda, solda və boyun hissəsi var. Ortada boyun olar. Səhv eləmirəmsə 20-30 qram olur indi birazdan. 20 qram, bəli. 20 qram çəkisi var. Təxminən belə olur. İnsan orqanizmi nasıl olaraq? Bəli. Böyüyür. Hamiləlik zamanı, deməli, döldə bu vəzi olmur da, dölə də lazımdır qalxana bənzər vəzi. Ancaq döldə hələ 5-6 həftəlikdə başlayır yaranmağa, ancaq funksiya göstərmir. Deməli, ancaq 16-cı həftədən başlayır fəaliyyət göstərməyə. 16-cı həftəyə qədər isə döldə vəzi olmur, fəaliyyəti olmur.
Ona görə o ancaq ana qanından alır bunun hormonlarını, bu vəzin hormonlarını. 5-6 həftəyə qədər? Qanından, 16 həftəyə qədər. 16 həftəyə qədər özürsün. Ananın qanından alır, çift vasitəsilə, çift asanlıqla bu hormonları keçirir. Deməli, dölə. Bu müddət ərzində, bu müddət ərzində ancaq valideyində ananın içindən. O iki qat onlar ifraz olunmalıdır ki, hə? Bəli, bəli, ana ona görə 16 həftəyə qədər, kifayət qədər. Ona görə də bu hormonun tərkibində yod olduğuna görə kifayət qədər yod qəbul etməlidir. Yod az olsa hormon yaranmır. Yəni yodun tərkib, hormonun tərkibi yoddan ibarətdir. Sadəcə yodun qəbul olunmalıdır. Təkcə, yəni əsas hissəsi, digər hissəsi zülal orqanizmdə olur. Və mütləq yod da olmalıdır ki, birləşsin, hormon yaransın. İndi mənalı bir şey var, deyək ki, hə, buyurun. Ona görə hamiləlikdə yodu 2 qat artıq qəbul etmək lazımdır. Deyək ki, nəsə qaydasında yetmədi, deyək ki, bunu ifrazı lazım olan qədər olmadı, daxil deyək ki, olmasa. Və yaxud da ki, lazımdan artıq oldu. Yəni, hər halda o uşaqda nə problemi gətirib çıxarır, hansı problemi gətirib çıxarır, neyini? Bu çatın, az, yod az daxil olanda hormonda təbii ki, az daxil, az ifraz olunur. Hormonda, deməli, bütün mübadilə proseslərinə nəzarət eləyir hüceyrə daxil. Yəni, həm uşaqda döldə sinir sisteminin formalaşmasına, həm ürək damar sisteminin formalaşmasına, həm bütün orqanların formalaşmasına təsir eləyir. Bu azaldıqda onlar doğru formalaşmır mı? Onlar formalaşmır, zəifləyir, ləngiyir. Yəni döldə inkişafdan qalmağa qədər ola bilər zəif olarsa. Yəni deyək ki, bir anada olarsa, hə? Bəli, sinir sistemində də zəiflik olur. Kretinizm, ağıl zəifliyi ola bilər, əgər axırıncı dövrlərdə qədər gəlib çatarsa. Mm-hmm. Yəni doğulmuş uşaqlar az çəkili olur. Ümumiyyətlə çatışmayanda mübadilə zəifliyi. Deməli, qalxana bənzər vəzin problemləri yaranasa, xüsusilə də az olarsa, uşaqlarda ağıl probleminə qədər ağıl gətirib çıxara bilər. Həm fiziki, həm əqli inkişaf zəifliyi olur. Deyək ki, valideyində... Deyək ki, valideyində bu qalxana bənzər vəzinin hansısa problemi var? Yəni o buraxmalı olduğu hormonu ya az buraxır, ya çox buraxır, yəni qaydasında deyil. Ya da ki, uşaqlar hamiləlikdə təsir. Ona görə hamilə qalmamışdan qabaq əvvəl yaxşı olar ki, hamiləlikdən qabaq yoxlanılsın həmin hormonlar, qalxana bənzər vəzinin fəaliyyəti. Kim yoxlayır məsələn? Sizin yalnız yəb yoxlayıb? Bizdə yəni laboratoriyalarda əslində endokrinoloqa müraciət olunmalıdır. Kimsə yoxlayıb bunu? Endokrinoloqa müraciət. Hormonu yoxlayırlar, niyə yoxlanmır? Endokrinoloq var, yox. Yox, yəni, o məndə demirəm. Yəni kiminsə canında olub öz gəlib yoxladır mı bunu? Ya da ki, siz məcbur edib yoxlatdırırsınız mı? Yox, məcburi yoxlatdırırıq. Məcburi yoxlatdırır. Yəni özləri bilmir axı, biz deməliyik. Məcburi yoxlatdırmaların nəticəsi adətən necə olur? Yaxşı da çıxır. Yəni böyük çox olmur yəni. Əksəriyyətdə normal çıxır. Normal çıxır. Çıxır. Bəs valideyində deyək ki, bunun çatışmazlığı var. Ancaq yəni profilaktika aparırıq da, olsa da, olmasa da yodun profilaktikası mütləq aparılır. Necə aparırsınız məsələn? Yəni yod qəbul etməlidir hamilələr. Dərman formasında, qida formasında? Dərman formasında. Qidada kifayət qədər qida ancaq yodlu duzdan istifadə etmək məsləhətdir. Onda duzlu hamilələrə çox olmaz. Duzlu hamilələrdə yəni ödəm o çox istifadə etməməlidir hamilələr. Yəni o əslində burada bir də vurğulayır. Yəni biz burada danışırıq ki, yod təyin olmalıdır, yod lazımdır, həmin dövrdə ehtiyac var, amma elə kör-körənə formada da qəbul eləmək, hə? Kör-körənə yox, həkim nəzarətlə, yəni dozasına uyğun gündə bir tablet qab, yod tablet qası ya da multivitaminlərin təsiri. Bu da hər kəs olmaz, kimdə azlıq varsa ona mı? O hamıya lazımdır. Niyə məsələn, deyək ki, üzr istəyirəm, deyək ki, səhiyyə sistemi yox idi, inkişaf eləməmişdi. Analar övlad dünyaya gətirmədilər mi? Gətirirdilər, problemlər də çıxırdı, ölü doğuşlar da olurdu, düşüklər də olurdu. Ancaq yəni üzə çıxmırdı, həmişə olub bu problem. Aydın, birazdan ətraflı danışacaq bu barədə. Studiyada bu problemi yaşayan bir insan da qonaq eləyəcəyik. Nə suallarınız varsa eşməyə hazırıq. Digər qonağımız da studiyada olacaq, qalxana bənzər vəzinin bütün funksiyaları barədə bütün suallarımızı cavablandıracaq. Qərrıx, zihni və fiziki gerilik, sümüyə ilməsi, danışmaqda çətinlik. Mütəxəssislər xəbərdarlıq eləyir. Hamiləlikdə yod çatışmazlığı bu problemlərə gətirib çıxara bilər. Doktor, əslində biz düzdür, qalxana bənzər vəzdən danışırıq. Bilirsiniz ki, qalxana bənzər ətraf vəzlərdə var. Bunun problemləri hamilələrdə yaşanan görmüsünüzmü? Bu ətraf vəzirlər onun ətrafında, yəni arxasında yerləşir. Onun sayı 4-dür səhv eləmirəm. 4-dən 12-yə qədər ola bilər. Orta hesabla 4 olur. Çox xırda-xırda vəzirlərdir. Yəni bunlar qalxana bənzər vəzindən tam başqa funksiya daşıyır. O tam başqa vəzidir. O başqa. Onlar sadəcə onun yanında yerləşir. Dedilər qalxana bənzər ətraf vəzi.
Onun vəzifəsi ancaq qanda mineral mübadiləsi, xüsusilə kalsium mübadiləsini tənzimləyir, kalsiumu normada saxlayır. Məsələn, valideynlərdə bu problem olarsa, uşaqlara təsir edir mi? Məsələn, hamilələrdə kalsiuma ehtiyac artır. Ona görə ki, yenə ananın qanından kalsiumu çift nasos kimi sorur. Uşaq üçün kalsium tələb olunur, sümüklərinin formalaşmasında xüsusilə. Və ona görə ananın qanında kalsium hamiləlikdə aşağı düşür. Kifayət qədər bu normadan həmişəkindən, yəni artıq hamilə kalsiumu qəbul etməlidir. Yəni o kalsium miqdarı azalanda, o qalxana onun azalıb artmasına, yəni normada qalmasına qalxana bənzər ətraf vəzlər nəzarət edir. Deyək ki, bu problem o vəzlərdir, qalxana bənzər ətraf vəzlərdir və yaxud da ki, qalxana bənzər vəzinin özündə və yaxud da ki, hansısa problemin olmasını ana necə hiss edə bilər? Yəni, məsəl üçün, qalxana bənzər ətraf vəzlərdə problem olarsa, o ətraf vəzlər, məsələn, kalsium azalanda onu artırmağa çalışır. Tutaq ki, kalsium azaldı hamilələrdə, ətraf vəzlərində fəaliyyəti normal işləmir. Onlar bunu necə hiss edirlər? Onu artıra bilmir kalsiumu. Kalsium azlığını bədən, demək, kalsium azalanda əzəllərdə qıc olma baş verir. Xüsusilə hamiləliyin o axırıncı aylarına yaxın gecələr baldır əzəllərində qıc olma baş verir. Yuxuda olan da xüsusilə. Ayağım su durğu oldu, nə bilim, nə oldu? Su durğu. O da kalsium çatışmazlığından, az olmasından. Yəni, əslində, özür istəyirəm, bu kalsium çatışmazlığının az olmasından qaynaqlanır, yoxsa həmin o ətraf vəzlərin doğru kalsium mübadiləsini aparmamadıqlarının nəticəsində qaynaqlanır? Onun əsas yəni, mexanik səbəbi kalsiumun çatışmazlığıdır. Ancaq onu kalsium həmin bəzinin fəaliyyəti. Çünki hamiləliklə bağlı uşağa gedir ananın kalsiumu, ana da kifayət qədər qəbul eləmir. Ağartı yeməlidir. Doktor, bu nüansda belə deyək, bu aralıqlarda həmin vaxtı doktorlar nəzərə alıb kalsium preparatları yazarlarsa, hamilələr bunu qəbul etsə, bu problemlər götürülərmi? Problemlər çəkir, 1-2 gün kalsium tabletkası qəbul etdikdə hamilələr özü də yəni deyir ki, keçdi, qıc olmalar keçir. Əsasən, təbii yolundan daha yaxşı götürmək olur. Məsələn, ağartı məhsullardır, qatıqdır, pendirdir. Bunlar daha tez götürür, tabletkalardan da. O, deyək ki, bir xanımda kalsium çatışmır və həmin müddətdə o bunu bərpa eləmək üçün çoxlu başlayır ağartı yeməyə, nə bilim, pendir yeməyə, süt yeməyə, nə yeməyə. Onların çox yiyilməsi problem yaradarmı? Yox, ağartı təbii yolundan o qədər çox həddindən artıq çox qəbul eləyə bilməz. Ancaq dərman preparatları ilə eləyə bilər. Yəni, təbii yolundan əgər keçirsə artıq dərmana heç ehtiyac yaranmır. O sadəcə olaraq o qıc olmalardan bilir ki, artıq bu keçdi, yoxsa davam edir? Qıc olmanın əlaməti, kalsium çatışmazlığının əlaməti, ilk əlaməti qıc olmalardır. Doktor, istənilən halda belə deyək, problemlər olarsa, həkimlər belə deyək, müəyyən preparatları yazırlarsa, bu zaman yenə də belə deyək, qidalar öz qaydasına getməlidir, yoxsa preparatlar getməlidir yenə də? Yəni, hər ikisi eyni anda olmalıdır. Olmalıdır, bəli. Çünki iki qat qidalanmalıdır qadın. Yəni, iki daxili orqanizmə də lazımdır vitaminlə. Ona görə. Köpəsini də nəzər almalıdır. Bəli. Bu arada mən tamaşaçılarımıza bir daha demək istəyirəm ki, birazdan biz qalxana bənzər ətraf vəzin problemlərindən danışacağıq. Biz qalxana bənzər vəzin özünün problemləri barəsində dəfələrlə ardıcıl verilişlər, sizlə verilişlər sizə təqdim eləmişik, izləmişsiniz və bugün qalxana bənzər ətraf vəzlər nə işə baxır, onu da müzakirə edəcəyik. Dərd var, dərmanı da var. Orqanizmimizdə kiçik yer tutsa da, böyük fəsadlar yaradır. Bəs müalicə olunmadan normal həyat tərzi keçirmək mümkündür. Təşəkkür edirik. Uşaqlar, qalxana bənzər ətraf vəzi eşitmişdiniz indiyə qədər? Eşitməmsiz? Çəkin. Eşitmisiniz mi? Əlinizi qaldırın. Eşidənlər əlini qaldırsın. Eşitməyənlər əlini qaldırsın. Eşitməyənlər. Heç kimi eşitməyib. Qalxana bənzər ətraf vəzi barədə eşitməmişsiniz. Aydın, indi bugün eşitəcəksiniz. Bugün bu barədə fikriniz olacaq. Biz ginekoloq Ləman Mehdiyevanı yola salaq yavaş-yavaş. Təşəkkür edirik sizə. Minnətlərimizi bildiririk. Sağ olun, təşəkkür edirik. Buyurun, siz görməyə çox şad olduq. Çox sağ olun, gəlmək üçün. Buyurun, alqışlayın. Birazdan qısa fasiləmiz olacaq. Bu müddət ərzində nə sualınız varsa toplayıb bizə ya Facebook səhifəmizdə ya da telefon nömrəmiz vasitəsilə bildirə bilərsiniz. Sonra qonaqlarımızı dəvət edəcək. Qəhrəmanımız studiyada olacaq. Bu problemi yaşayan insan studiyada olacaq. Və həm uşaqlar, həm hər kəs biləcək qalxana bənzər vəz nə işə yarayır, qalxana bənzər ətraf vəzlər nə işə yarayırlar. Dərd var, dərmanı da var. Orqanizmimizdə kiçik yer tutsa da, böyük fəsadlar yaradır.
Bez müalicə olunmadan normal həyat tərzi keçirmək mümkündür. Babeləm, qayıtdıq studiyaya. Qalxana bənzər vəzi və qalxana bənzər ətraf vəzi ilə bağlı nə suallarınız varsa eşitməyə hazırıq. Bizim də bu məsələ ilə bağlı suallarımız var. Həkimə verəcəyik, birazdan həkim dəvət eləyəcəyik, qəhrəmanımızı dəvət eləyəcəyik. Bu problemin nədən qaynaqlandığını, niyə qaynaqlandığını, necə qaynaqlandığını, necə üzə çıxdığını biləcəyik. Daha sonra müzakirəmiz davam eləyəcək. Cərrah endokrinoloq, tibb üzrə fəlsəfə doktoru Azər Hümmətov 2001-2003-cü illərdə Azərbaycan Silahlı Qüvvələrində tibb xidməti rəisi kimi çalışıb. Türkiyədə, Avstriyada və bir çox xarici ölkələrdə kurslarda, konqreslərdə iştirak edib. Qalxana bənzər vəzinin qalxana bənzər ətraf vəzinin xəstəlikləri haqqında mühazirələrlə çıxış edib. Qalxana bənzər vəzinin xəstəlikləri adlı dərsliyi nəşr olunub. 50-yə yaxın məqalə və tezislərin müəllifidir. Türk Cərrahı Dərnəyi, Türk Endokrinoloji Cərrahı Dərnəyinin üzvüdür. Hazırda doktorluq dissertasiyası üzərində çalışır. Azər Hümmətov alqışlayın. Azər Hümmətov bizim əziz. Hoş gəldiniz doktor. Qonağımız hər zaman ümumiyyətlə suallarımızı cavablandıran və hər zaman da ümumiyyətlə çox kaprissiz hər şeyi aydınlaşdıran bir insandır. Əyləşin, zəhmət olmasa. Sağ olun, çox sağ olun. Doktor çox vacib məsələyə toxunacaq. Bu gün həm qalxana bənzər vəzi, həm də qalxana bənzər ətraf vəzilərindən danışacağıq. Onların yaratdığı fəsadlardan danışacağıq. Necə başlayır, insan necə özündə hiss eləyir və qalxana bənzər vəzi haqqında yenə məlumat var insanlarda. Burada məsələn 10 məktəbli var. Onlarda qalxana bənzər ətraf vəzi nədir? Deyə heç bir anlayış yoxdur. Amma Murad, sənə onu da vurgulayım ki, Azər doktorumuz deyir ki, bəzən bu doktorların belə fikrindən kənarda qalan bir nüansdır. Nəinki məktəblilərin, sən onları qınama. Onu doktorları qınayaq, hə? Doktorları qınayırıq. Qınamaq olar. Mən keçən dəfə də bu verilişdə xatırlatdım. Bəli, ona aid suallar da meydana çıxdı. Qalxana bənzər ətraf vəz. Mən söz vermişdim sizə ki, inşallah qalxana bənzər vəz ətraf vəzinin xəstəliyi haqqında danışacağam. Və bu gün də gəlmişəm o haqqda, yəni tamaşaçılarımıza məlumat verməyə. Qalxana bənzər ətraf vəzi nəyə qulluq elə bayaq Levan həkimdən müzakirə aparanda? Hə, cunun qulağından dedik ki, bəs kalsium çatışmazlığının əgər bunda problem varsa insan kalsium çatışmazlığı görür, hiss edir özündə. Yəni mineral mübadiləsini tənzimləyən orqanlardan biridir. Hə? Belə deyək də, qalxana bənzər ətraf vəz qalxana bənzər vəzin arxasında yerləşir. Arxasında, içəri tərəfdə. İçəri tərəfdə. O niyə 4 və 12 arasında say deyirlər? Normalda 4 vəz olur. Amma müəyyən anomaliyalar olur, ektopik yer dəyişmələr olur deyə bunların sayı arta bilir. Sayın artmasının səbəbi də nədir? Belə ki, yuxarı qalxana bənzər ətraf vəzi var, aşağı qalxana bənzər ətraf vəzi. İstəsiz maket üzərində yox. Bəli, buyurun, buyurun, göstərin doktor. Belə qeyd etmək lazımdır. Bu qalxana bənzər vəzdir. Qalxana bənzər ətraf vəz məhz bunun arxa səthində yerləşir. Bunun dalında. Bəli, bəli, arxa səthində. O ölçü nə boyda olur? Ölçü çox kiçik olur. Yəni mikroqramlarla ölçülür. Belə deyək ki, normal halda heç bir müayinə bunu göstərmir. Aha. Qalxana bənzər ətraf vəzində bəli, ultrasəs müayinəsi zamanı biz bunu təyin edə bilmirik. Normal vəzdən söhbət gedir. Amma patologiya olanda artıq böyüyür, vəzin bəli, böyüməsinə əlaqədar müəyyən dəyişiklik meydana çıxa bilir. Yuxarı qalxana bənzər və üçüncü bronxial deyək ki, kisədən inkişaf edərək aşağı düşür. Deyək ki, aşağı qalxana bənzər ətraf vəzi isə 4-cü bronxial kisədən bətin daxil inkişafda inkişaf edir, aşağıya doğru gedir. Və bu aşağı qalxana bənzər ətraf vəz uzun məsafə qət etdiyindən bəzi hallarda müəyyən yer dəyişmələrə səbəb ola bilər, müəyyən anomaliyalara, ektopik yer dəyişmələrə səbəb ola bilər. Və ona görə də bu vəzin cərrahiyyəsində də aşağı qalxana bənzər ətraf vəzi tapmaq bizim üçün çətinlik törədir. Amma normalda yəni biri burada, biri burada, biri burada, biri burada, bəli, dörd dənə belə. Bu haqqda slayt hazırlamışıq, əgər versələr, yəni tam olaraq slaytı təqdim edirsiniz, zəhmət olmasa biz məncə rejissorlarımız. Deməli qalxana bənzər ətraf vəzi nəfəs borusunun üstündə qalxana bənzər vəzinin arxasında yerləşir. Belə deyək, onu tam olaraq anatomik biz necə qiymətləndiririk? Biz bilirik ki, burada qaydan qıtlaq siniri yerləşir, səs deyini deyək, innervasiya edən. Həmən qaydan qıtlaq sinirinin ön və arxa səthində. Yuxarısı, yuxarı qalxana bənzər ətraf vəz ön səthində yerləşir. Aşağı qalxana bənzər ətraf vəzi isə həmən sinirin arxa səthində. Biz əməliyyat zamanı məhz belə araşdırırıq qalxana bənzər ətraf vəzi. Burada slaytı versinlər, vaxtı mən rahat verim. Qalxana bənzər ətraf vəzinin xəstəlikləri barəsində. Aynı növbət sual verirsən. Dəyişin zəhmət olmasa. Burada görsənir həmən qalxana bənzər ətraf vəz, amma arxa səthdəndir. Arxada. Məsələn, 4 vəzdir. Bəli, burada çox gözəl görsənir. Bu kiçik bir sarı formada. Saxlayaq zəhmət olmasa. Bu şəkildə qalsın. Yəni əsasən 80% hallarda 4
ədəddir. Bəzi hallarda isə 5 və ya ondan da yuxarı sayda rast gəlir. Amma bu elə bir ki onun içində yerləşir. Nəsə biri göründüyü ya slayt belədir. Bu deyək ki tam olaraq ayrılır. Yəni onun xüsus qalxana bənzər vəzin üzərini örtən xüsusi fasiya var. Həmin fasiyadan kənarda yerləşir. Kənar qalxana bənzər vəzinə əlaqəsi yoxdur məsələn. Qalxana bənzər ətraf vəzi. Amma qalxana bənzər ətraf və kiçik olmasına baxmayaraq orqanizmdə çox böyük bir iş görür. Yəni kalsium maddələ müalicəsinin tənzimlənməsində, mineral maddələ müalicəsinin tənzimlənməsində məhz əsas funksiyanı bu yerinə yetirir. Aydın. Doktor, zəhmət olsa əyləşək və bizim indi qalxana bənzər vəzi ümumiyyətlə o problemlərlə bağlı narahatlıq yaşayan bir qəhrəmanımız var. Mən təklif edirəm alqışlayın və biz dəvət edək qəhrəmanımızı. Buyurun. Buyurun, gəlin, əyləşin. Aydın dayan, alqışlayın. Salam, əleyküm. Aydın, xoş geldiniz. Xoş geldiniz. Əyləşin. Buyurun, əyləşin. Buyurun. Aydın Hüseyin. Aydın Hüseyin bugün bizim qonağımızdır, qəhrəmanımızdır və çox Həsənov, özür istəyirəm. Həsənov, aydın. Və maraqlıdır ki, hansı problemlər var? Niyə endokrinoloji problemlər? Yaxından zəhmət olmaz. Zobum var, zob mənə narahat eləyib. Bir də qalxana bənzər bəzi problemlər var. Nə problem? Məsələn, narahatlıq nə olur? Boğulursa, boğulmalar nə olur? Amma əzab verici deyil də. Narahat eləyir. Nanalikampet yiyəndə biraz babat oluram, nəfəsim açılır. Boğulma əlamətləri var? Bəli, bəli. Başqa nə narahatçılıqlar var? Qalxana bənzər bəzdə biraz narahatçılıq olur. Yox, nədir? Yəni, ürək döyümə, ürək çırpınca, əsəb... Ürək döyümələ var, əsəb də var, ürək döyüməsi də var. Ürək döyümə var, problemlər. İştahasızlıq və yaxşı? Yox, iştahım yaxşıdır. Həkimi yetmişsiniz? Amma kökəlmirsiniz də, eləmi? Yox, bu normal idi, məndə çəkik dəyişilmir heç vaxt. Yeməyinizə baxmayaraq, yəni həftə dəyişilmir, bəli. Həkimi yetmişsiniz niyə qədər? Bir iki qabaq müraciət eləmişdim. Elə belə... O dedik ki, bəs qalxana bənzər vəzinin bağlı. Yox, özüm bilirəm onu. Bir dəfə həkim görüb mənim ki, şişlər var da, elə bir ki, böyükdür. Doktor, yoxlama olar burada? Elə olar, bəli. Yəni, elə deyək ki, xəstənin ilk olaraq baxanı biz fasiya zamanı. Həm öncə... Burada, əlbronda, əl olursanız görərsiniz, həkim burada şiş var. Hə, indi üzrünə baxırıq. Öncə vizual olaraq baxılır, yəni xəstəyə deyilir ki, udqunma atdı elə. Udqunum. Yəni, bu şəkildə. Yəni, əgər qalxana bənzər vəzinin həcmi olaraq böyüməsi varsa, yəni, bunlar dərəcələrə bölünür, 5 dərəcəyə bölünür. 1-2-də görsən bir gözlə, 3-cü dərəcə, 2-3-cü dərəcədə isə artıq görsənir. Burada isə hal-hazırda görsənmir. Yəni, vəzin düpüz olaraq böyüməsi, vizual olaraq görsənmir. Böyüməyib. Böyüməyib, bəli. Böyüməyib deyə bilərik, yoxsa biz görməyib? Yox, biz vizual olaraq gözlə görsənmir böyüməsi. Ola bilər, bəli. Bu, yəni, vəz arxaya doğru inkişaf eləsin, arxa səhətdə doğru, yəni, traxiyanın arxasına, qida borusunun arxasına, bəli, o hallarından rastlaşırıq. Aydın, doktor... Həmən əlamətlərdə xəstədə boğulma verə bilər. Birazdan xüsusi olaraq müayinəni apararıq da olarmı? Olar. Daha geniş formada müayinə apararıq. Daha bir, belə deyək, əslində qəhrəmanımız var, virtual qəhrəman deyək. O da qalxana bənzər vəzin problemlərini yaşayır. O da həkimi getmir. Aydında aydın fərqli olaraq o getməyib. Aydında bir dəfə gedib və bilib ki, onda belə bir problem var. Özü də hiss eləyir. Amma o deyir, bu problemi bilməyib və həkimə də getməyib. İndi onunla da bir tanış olaq, sonra qayıdacaq. Azər Hümmət o bizim suallarımızı cavablandıracaq. Aydın dayında boğazını müayinəyə aparacaq. Linda ilk dəfə mənim müayinəmə gələndə ona birinci növbədə əməliyyətə ehtiyac olduğunu dedim. Lakin 18 yaşlı gənc qız bu sözümdən qorxaraq otaqdan qaçdı. Qızın görünüşü olduqca dəhşətli idi. Tamamilə arıq idi, güclə ayaq üstə dayanırdı. Hələ balaca olanda onun arıq olması bizi çox narahat edirdi. Həkim müayinəsindən keçdikdən sonra belə bəlli oldu ki, Lindanın zobu var. Bunu adi bir şey... İfraz etdiyi zəhərli maddələr onun bədəninin inkişafına mani olurdu. Lakin apardığım bir neçə riskli müalicə tədbirlərindən sonra pasientimin səhhəti azacıq da olsa yaxşılaşdı. Mam yenisi olduqca sərt idi. Ərzaqların çoxunun tərkibi yodla zəngin idi. Əlbəttə ki, biz də valideyn olaraq ona psixoloji cəhətdən yardımcı olduq. Çünki onun sağalacağına inanırdıq. Bu da bizim xarici ölkədə yaşayan bir insanın, belə deyək, sizə təqdim etdiyimiz sujeti.
Yəqin ki, insanlar izlədilər. Çünki insanlar həmişə öz ətraflarında olanlar yox, başqa ölkələrdə yaşayan, daha belə deyək, uzaq yerlərdə yaşayan insanların problemləri də onlara maraqlı olur və biz belə bir qəhrəmanımıza bugün sizə təqdim elədik. Amma yaxşı ki, bizim studiyamızda yerləşən Aydın dayı heç olmasa bir dəfə də olsun doktora müraciət eləyib. Hə, doktor, bayaq biz belə vizual baxdınız, dediniz ki, udqunun, nə bilim, neyinin. Orada dediniz ki, belə gözlə heç nə görünmür, eləmi? Böyümə ya da başqa bir şey görünmür. İndi onu burada yoxlaya bilərik. Ondan sonra həkim hansı müayinə aparır? Palpasiya müayinəsi. Yəni palpasiya nədə əllə hər hansı orqanın müayinəsidir. Yəni ilk olaraq xəstə arxa səthə keçir. Bu hülqumdan aşağını yoxlayırsınız əllə? Yox. Bu bildiyimiz kimi qalxana bənzər və traxeyanın kənarında yerləşir deyə. Əlimizi yəni 4 barmaq ön səthinə qoyur traxeyan, sonra yavaşla kənara doğru çəkilir və xəstəyə burada həmin əlimiz həmin nahiyədə yerləşəni, yəni sol payı biz əzəl müayinə etmək istəyirsə, xəstəyə deyir indi udqun. Udqunan zaman qalxana bənzər vəz, yəni traxeya ilə birgə yuxarı qalxır. Əgər vəzdə böyümə varsa, hər hansı bir səthində dəyişiklik varsa, biz həmin barmaq vasitəsilə müəyyən edə bilirik. Elədinizmi? Hə, indi elədik bəli. Nədir? Yəni sol payda böyümə yoxdur. İndi keçirik xəstənin sağ payını yoxlamağa. Burada da yəni, eyni qayda ilə. Doktor, onun birinin böyüyü, birinin böyüməməsi normaldır mı? Olur, olur bəli. Yəni sağ payda böyüyə bilər. İndi də xəstə təkrar edir udqunma. Mən sizin pəncəyi düzəldim. Burada da bizim əlimizə də hər hansı bir böyük həcmli törəmə yoxdur. Amma bu o demək deyil ki, orada problem yoxdur. Bəli, ondan sonra isə xəstə növbəti müayinəyə gedir. Növbəti müayinə nədir? Bizim əlimizdə olan zəhmət olmasa. Buyurun. Sizə necə rahatsa doktor? Əyləşin, zəhmət olmasa burada. Biz də bunu... Buyurun. Bəli, burada yerləşir. Doktorunuza rahat olsun. Yəni normal halda biz əsasən qalxana bənzər vəzin müayinəsini xəstədə uzanıq vəziyyətdə aparırlar. İndi burada şərait olmadığından. Yəni uzandıra bilərik biz bir şəkildə baxa bilərik. Ya müayinə nə cür aparılır? Yəni bu xüsusi ultrasəs müayinəsidir ki, hansı ki xüsusi xətti ötürücülər var. Yəni qalxana bənzər və səthdə yerləşdiyi üçün yəni səthli ötürücülərdən, xətti ötürücülərdən istifadə olunur. Bu bizə qalxanmaları vəzində olan hər hansı bir patologiyanı aşkar etmək imkan verir. Bu sırf qalxana bənzər vəziyyə baxmaq olsun səhv olun aparatda, yoxsa ümumiyyətlə? Ümumiyyətlə bütün orqanların müayinəsində istifadə olunur, amma bu da xətti ötürücü isə səthli orqanların yerləşməsi. Dərəyə yaxın olur, bəli. Və sonra isə başlayırıq biz müayinəyə. Yəni burada bəlkə də... Çəkə bilərsiniz uşaqlar yaxından həmin o. Yəni yaxından göstərək. Kameranı göstərək. Sol paydır. Yəni bu nəfəs borusudur. Monitoru tutun zəhmət olmasa. Orada nə görürsüz? İndi nə var orada? Sol paydır. Yəni bu boynun ön qrup əzəlləridir. Sol tərəfdə görsənə. Bu qara nədir? İndi gözləyir. Gördünüz rənglərində. Nədir o? Bu damardır. Yəni burada yuxa arteriyası, yəni bizim insanlar dediyi şah damar və viracı ven yerləşir. Məhz qalxana bənzər vəzdə həmin damarların üzərində yerləşir. Biz əməliyyat zamanı yəni bu damarlardan ehtiyat olmaq üçün yəni müəyyən bir məsafədə qoruyuruq qalxana bənzər vəzdə. Yəni, görürsünüz də burada nəbz nəcür vurur, yəni pulsasiyası görsənir. Aha, o rəngin gedib gəlməsi rəngin, olur. Rəngin gedib gəlməsi qanın istiqamətinə görə. Yuxarıda qırmızı nədir? Damarlardır. Damarı göstərir. Nəfəs borusu. Bu, nəfəs borusudur. Yəni qeyd etdiyimiz nəfəs borusudur. Qalxana bənzər vəzi həmin sağ pay, həmin boğaz hissə, həmin sol paydan ibarətdir. İndi biz boğaz hissəyə baxırıq. Yəni boğaz hissədə də vəzdə böyümə yoxdur. Artıq keçdik sağ paya. Qalxana bənzər, bəli, sağ payda isə müəyyən struktur dəyişikliklər var. Yəni burada görsənir. O qara. İndi bəli, o qaranı müəyyən etmək üçün ki, bu kolloidal dəyişiklikdirmi, yoxsa damardırmı, yenə biz doktor müayinəsinə istifadə edirik. Yəni bizim köməyimiz o çatır. Və doktor müayinəsi zamanı əgər bu rənglənirsə, bu müəyyən olunur ki, artıq damarı. Amma gördünüz, bu da rənglənmədi. Yəni bu artıq həmin kolloidal dəyişiklik. Yəni burada artıq qalxana bənzər vəzi sağ payda struktur dəyişikliklər. Yəni o nə deməkdir? Orada bir düyündür var, nə var? Bəli, kiçik düyünlər adlanır. Yəni buna kolloidal düyünlər deyilir. Orada bir dənə qara hissə var, o da mı düyündür? Damarla ya düyünü müqayisə etmək üçün biz bir qalıcıda deyək ki, bu sıxırıq həmin ötürücünü. Əgər bu dəyişiklik uzanırsa, bu artıq damarın göstəricisidir. Yox, uzanmasa, dairə bu formada qalırsa, bu bilavasitə olan ortadakı düyünün, yəni kolloidal düyünün. Basılı düyün yayılırsa, eləmi? Bəli, kolloidal düyün nədir? Yəni içərisi mayılı olan bir düyündür. Yəni bunlar qorxulu düyünlər sayılmır.
Ama fikir verdiniz de, sol payda heç bir değişiklik yoktu, ama sağ payda bir de struktur değişiklikleri var. Bu da ondan değil mi? Bəli, bəli. Gördünüz, iki tane burada artı struktur değişikliği var. Doktor, o ne deyir size? Kalloidal düğündür. Yani bunu yoxlamaq lazımdır, səbəbini. Səbəbini müəyyən etmək üçün. Əsasən, kalloidal düğünlə bizim təcrübəmizdə təsdiq edir ki, ən çox endemik bölgələrdə rast gəlinir. Yani endemik bölgələrdə yaşayan insanlarda rast gəlinir. Eləyəmiş ki, aydın da Şəkildə yaşayır. Bəli. Şəki, Zaqatala, Balkan zonası bu problemin ən çox görüldüyü belə hallarda, bəli, biz yani hormonal statusa baxırıq və eyni zamanda xəstədə sidikdə yodun təyini də müəyyən olunmalıdır. Yani mütləq ki, yani bu xəstəmizə yod təyin edəkmi ya yox? Çünki bizim təcrübəmiz onu da göstərir ki, əsasən yani 50 yaşdan sonra. Hələ buyurun silin. Endemik bölgələrdə yaşayan insanlarda 50 yaşdan sonra qalxana mənzər vəzin hər hansı düzgünlüyünün 32 zoba, yəni zəhərli zoba keçmə ihtimalı yüksək. Doktor, hal-hazırda xəstənin şikayətlərinə də nəyə... Doktor, özür istəyirəm, mən sizin mikrofon deyəsən pəncərədən çıxdı, mən onu zəhmət olmasa... Bir dəqiqə. Bu arada biz tamaşaçılarımıza vurgulayaq ki, canlı efirimizin nömrəsi 012-585-35-15'dir. Buyurub bizi zəng eləyə bilərsiniz, suallarınızı ünvanlaya bilərsiniz və biz bugün eyni zamanda qalxana bənzər ətraf vəzlərdən danışacağıq. Hal-hazırda doktorumuz qəhrəmanımız üzərində bir uzi müayinəsi keçirdi və belə deyək, onun probleminin nədən ibarət olduğunu öyrənmək üçün. Düzdür, bu diagnozu, ətraflı diagnoz deyil, yalnız uzi və palpasiyanı eləyə bildik. Biz burada hormonal status və sizin dediyiniz kimi CD analizini görə bilmirik. Amma indiki nəticəyə görə nə deyə bilərik, doktor? Yani indi nəticəyə görə burada kalloidal bir düğündür. Bu düğün heç bir həyat üçün qorxulu sayılmır, yani insanın həyatı üçün. Və bizim burada tövsiyəmiz nədir? İlkin analiz verilir. Və analiz verildikdən sonra isə müvafiq dərman müalicəsi başlanılır. Bununla da yəni həmin çalışmaq lazımdır ki, həmin düğünlər böyüməsin. Yəni ona qarşı müalicə aparılmalıdır. Taktika bundan ibarətdir. Deməli, müalicə aparılmasa böyüyəcəkmi? Düğünlər böyüməsin. Bəli, nəzarət olmasa, bəli, o düğünlər böyüyə bilər. Yəni ona görə də əgər hormonal dəyişiklik də yoxdursa, bizə belə hallarda biz həmin insanlara tövsiyəmiz budur ki, 3 aydan bir, sonrakı prosedurada da 6 aydan və ildə bir dəfə ultrasəs müayinəsindən keçsinlər ki, düğün böyür ya yox. Əgər düğünün həcmində böyümə varsa, kalloidal düyü 1 sm-ə çatırsa, bizim atacağımız addım orada xüsusi skleroterapiya deyən bir müalicə usuludur, əməliyyatsız bir usuludur. Və biz xüsusi iynə vasitəsilə həmin düyün içərisində daxil oluruq, həmin mayeni çəkirik. Çəkdikdən sonra xüsusi skleroz edici məhlulla həmin düyün içərisində yerdilir və düyün müəyyən müddətdən sonra büzüşərək, yəni çəkilir, gedir, geriyə dönür. Damarlarda aparılan, ayaq varikozda aparılan ona bənzərdir, eləmi? Bəli, bu da düyünlərdə aparılan. Yəni biz bizim tərəfimizdən bu müalicə usulları aparılır. Azərbaycanda var hamısı? Var, hamısı var. Məsələn, Aydın dayı və Aydın dayı kimi ümumiyyətlə hansısa problemi yaşayan insanlar, siz deyirsiniz 6 aydan bir müayinə lazımdır, böyüyüb böyümədiyinə və s. və ilə axır. Yəni bir daha qeyd eləyək, insanlar bəlkə bilənlər, bilə bilməyənlər üçün UZI ultrasəs müayinəsinin, Doplerin və yaxud da nəyin orada 6 aydan bir müayinənin aparılması, ora heç bir radioaktiv bir təsir göstərmir. Ümumiyyətlə orada heç bir qorxulu bir təsir də yoxdur, eləmi? Təhlükəli. Belə deyək ki, ultrasəs müayinəsinin orqanizmə heç bir zərəri yoxdur. Yəni bu ultrasəs dalğalarından ibarətdir deyə. Yəni hamilələrdə istifadə eləmək olar, uşaqlarda da, böyüklərdə də fərqi yoxdur. Yəni ildə bir dəfə, 3 dəfə, 4 dəfə hər hansı bir müayinənin orqanizmə heç bir ziyanı yoxdur. Yəni bu müayinənin. Aydın, sizlərdən bildiniz ki, məsələn boğazda həkim o vaxt sizə demişdi, yoxsa özünüz nəsə hiss elədiniz, orada narahatlıq, nəsə bir şey? O isə də istəyirdi sağ tərəfdə. Narahatlığım olub, əzah verici deyil idi, amma müraciət elədim bir iki qabaq, onda mənə dedilər ki, zob var. Həm də şeydə, qalxana bənzər vəzlə də narahatçılıq var, böyümə var, mən onu demişdilər. Siz onu hiss edirsiniz? Bizdə elə bir ki, bizim uşaqların uşaq vaxtı hamısının ki, kəsilib boğaz əti, mənimki kəsilməyib, ondan bəlkə narahatçılıq olub. Bizdə elə bir ki, irsi keçmə nəsildə olub, 5 uşağın 4-ün boğaz əti kəsilib, mənimki kəsilməyib. Maralı bir şey var. Boğaz zaten kəsilib, kəsilməməsindən qalxana bənzər vəzindən bir aidiyyatı varmı? Zob xəstələrinin heç bir aidiyyatı yoxdur, amma qalxana bənzər vəzinin iltihabi xəstəliyi var. Bəli, tiroidit, yəni o əməliyyatlıq bir xəstəlik sayılmırdı, onun bir avası dərman müalicəsinin aparılanın müalicəsi. Amma o xəstəliyin, bəli, tiroiditlərin səbəblərindən biri, bəli, angin ola bilər ki, müəyyən müddətdən sonra bu həmin vəzin iltihabi ilə nəticələnir. Doktor, aydın əməliyyata ehtiyac yoxdur. Yox, sizdə yox, əməliyyata ehtiyac yoxdur. Əməliyyat ehtiyacı yoxdur, sadəcə olaraq 6 ayından beri yoxlamaq lazımdır, böyüyüb, böyüməyib. Bizim hormonlar var, yəni hormonları, qalxana bənzər vəzin hormonları yoxlanılmalıdır. Çox
hallarda, yəni kolloidal düyün aşırılan insanlarda TSH, yəni qalxana bənzər vəzi tənzimləyən hormon var. Yəni həmin hormonun miqdarında yüksəklik olur. Aynen. Və onu tənzimlədikdən sonra düyünlərin müəyyən bir hissəsi geri sorulur. Bəzi böyüməyin qayısı alınır. Aydın. Yəni, o macəranın effektiv bundan ibarət. Aydın. Aydın dayını da xahiş edirəm, alqışlayın. Çox sağ olun, gəldiniz. Var olun. Sağ olun. Çox sağ olun. Sağ olun. Buyurun, Seyla Salah. Buyurun. Keçmiş olsun. Qorxulu bir şey yoxdur, kim dedi? Əsas bu idi. Qısa reklama ayrılacağıq. Reklamdan sonra qayıdıb davam edəcəyik. Qalxana bənzər vəzi və qalxana bənzər ətraf vəzilər barədə müzakirəmizə. Keçdi reklama. İnsan təbii üsullarla yod çatışmazlığını aradan qaldıra bilər. Bəs nə üçün? Zob xəstələrinin sayı daha çoxdur. İnsan təbii üsullarla yod çatışmazlığını aradan qaldıra bilər. Bəs nə üçün? Zob xəstələrinin sayı daha çoxdur. Biz qalxana bənzər vəzi ilə bağlı söhbəti yekunlaşdıraq. Birazdan keçəcəyik sırf qalxana bənzər ətraf vəzilərin problemlərinə. Studiyada qonağımız Azər Həkimdir. Azər Həkim bizim bütün suallarımıza cavab verəcək. Çox sağ olsun hər zaman kimi. Bugün interaktivin sualını mən bir də xatırlatmaq istəyirəm və onu eyni zamanda da Azər Həkimə soruşacağam. Sizcə qalxana bənzər vəzinin problemləri ümumiyyətlə zob sonsuzluğu yarada bilərmi? Və buna bəli, xeyri, bilmirəm ki, cavablarınızı bizim qısa nömrəmizə yazıb göndərə bilərsiniz. İndiyə qədər cavab verənlər 32% deyir, bəli, yarada bilər. 39% deyir, yox, yarada bilməz. Qalanlar da deyir, 29% deyir, bilmirəm. Doktor, qalxana bənzər vəzinin problemləri insanda sonsuzluğa gətirib çıxarar mı? Bəli, yəni qalxana bənzər vəzinin funksiya pozunluqları bilavasitə sonsuzluğa gətirib çıxarır. Belə ki, hipotiroz deyən bir pozunluq var, yəni qalxana bənzər vəzinin hormon çatmazlığı. Az olması, bəli, az olması. Yəni bu qadınlar hamilə qala bilmir. Yəni ona görə də yəni belə deyək ki, dəqiq məlumat verilir insanlara, biz tərəfdən də tutan ki, dəfələrlə verilişlərdə o haqda məlumat vermişik ki, hər hansı bir xanım hamiləlik planlaşdırılırsa, mütləq qalxana bənzər vəzin hormonları yoxlanılsın. Kişilərdə nəsə eləyərmi? Kişilərdə də ola bilər, amma əsasən qadınlarda, bəli, kişilərdə də toksiki zoblar var ki, hansı zəhərli zoblar. Bu zəhərli zoblarda bilavasitə kişi cinsiyyət orqanlarının, eyni zamanda cinsiyyət orqanlarının deyək ki, funksiyasında müəyyən pozunluqlara nəticə gətirib çıxara bilər. Ona görə də bəli, yəni əgər pozunluq varsa, hər hansı bir deyək ki, libido zəifliyi varsa, mütləq yoxlanılması, qalxana bənzər vəzin yoxlanılması vacibdir. Deməli, qalxana bənzər vəzi insanda sonsuzluğa gətirib çıxara bilər. Daha doğrusu vəzinin problemləri. Problemləri, bəli. Az olması və s. Çox olmaq, bəli. Aydın. Doktor, bizim burada studiyada ərzaq meyvələr var, nə bilim, qidalara müəyyən şeylər var. Biz bayaq da anons elədik ki, insan öz qalxana bənzər vəzdə olan problemlərini qidalanma ilə öft basdır eləyə bilərmi? Deyək, çatışmırsa nədənsə çox yiyə bilərmi? Nə olar, nə olmaz? Burada olanlar var, zəhmət olmasa biz yaxınlaşıq. Nəyi istifadəsi qalxana bənzər vəziyyə xeyirlidir? Belə deyək, indi buradakı məhsullara baxaq. Mən görmədim məhsulları. Kələm, deyək ki, əsasən yodla çox qəbul edən zəngin bir bitki olduğundan, əsasən endemik bölgələrdə, yod çatmazlığı olan bölgələrdə, bəli, kələm məhsullarının istifadəsi tövsiyə olunur, məsləhətdir. Yox, əksinə, qalxana bənzər vəzin atomin xəstəlikləri varsa, tiroidit varsa, tiroidit fonunda hipotiroz inkişaf edibsə, yəni vəzin fəaliyyət çatmazlığı varsa, kələm əks göstərişdir o insanlara. Ona görə də bəli, onda həkim təyin eləməlidir. Bir daha xahiş edirik. Demək, əgər nəyin çatışmazlığı varsa? Əgər hormon çatmazlığı varsa və eyni zamanda qalxana bənzər vəzidə iltihabi bir proses varsa, buna ilə xroniki tiroidit, yəni xroniki tiroiditli xəstələrdə kələm məhsulu məsləhət deyil. Deyil. Bəli. Aydın. Yəni hər zob xəstəliyində faydalı deyil. Faydalı deyil. Yenə deyəcəm, sarımsaqdır. Sarımsağın özü də belə götürdükcə, bəli, yəni yodla zəngin olan bir bitkidir. Həm fitosoidlər qrupuna aiddir. Yəni bu antibakteriya təbii olaraq antibiotikdir. Bunun da iltihabı xəstəliklərində, xroniki iltihabı xəstəliklərində sarımsaq məsləhət deyil. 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 Yumurta. Yumurta özü yodla və yaxud digər minerallarla deyək ki, tərkibi daha çoxdur. Əsasən, yəni beynin inkişafı üçün, orqanizm, yəni
az yaşlı uşaqlarda və yaxud uşaqların inkişafı üçün ən lazımı qida məhsulları bəs yumurtanın içərisindədir. Amma yumurtanın özü də, yəni yod olduğu üçün, yəni atomun tiroiditədə də məsləhət sayılmır. Yəni maksimum biz belə deyək ki, həmin insanlara tövsiyə edirik ki, həftədə yəni 1-2 dəfə istifadə etsinlər. 1-2 dəfə. 1-2 dəfə. Və məşhur olan qoz. Qozu, bəli, qoz. Sən yani, məşhur olan dedin, mən bilmədim. Sən pomidoru deyirsən, kartofu deyirsən, qoz deyirsən. Uzob xəstəliyində adətən qoz məhsulları daha məşhurdur. Bəli, bizim yəni xalq təbabətində qoz məhsullarına daha çox istifadə olunur. Qozun o qərzəyidir, müəyyən müddət spirtdə saxlanılır, qaranlıq bir otaqda uzun müddət saxlanıldıqdan sonra, bəli, onu damcı şəklində xəstələrə tövsiyə olunur. Amma yenə bunu da xatırlatmaq istərdim ki, yəni həkim təyinatı olmadan bunun istifadəsi əsas. Məsələn, çünki belə xəstələrin biz ağırlaşmasından çox rastlaşırıq. Deyək ki, məsələn, aydın dayı kimi, ümumiyyətlə zob deyəndə orada nə var, nə yox onu bilməyən, amma orada bir problemin olduğunu düşünən insanlar çoxlu qoz yeyərlərsə, bu onlara necə təsir edir? Yenə deyək ki, yəni xəstəliyin biz ilk növbədə etiopatogenezini araşdırmaq, yəni səbəbini və patogenik dəyişikləri araşdırmaq lazımdır. Dur, maraqlıdır ki, deyək ki, Şəki Zaqatala bölgəsi olsun. Yəni burada məsələn qoz fındıq çoxdur da, yəni bu ilə məşğul insanlar, həyətlərdə çoxdur, bağ-bağçada çoxdur. Amma eyni zamanda da qozu ən çox yiyən ərazidir, amma qalxana bənzər bəzən problemləri də çoxdur. Yəni bu nə ilə əlaqələndirmir? Əsasən qoz inkişaf etdikdə, yəni qoz yetişənə qədər torpağın tərkibində olan yodu çəkir. Yodu çəkir, bəs yağış sularda, onlar deyək ki, arteziyan bizdə əsasən bizim bölgə istifadə etdiyi sular arteziyan sulardır. Yəni səthdə yerləşən sular olduğundan, həmin suların tərkibində məhz torpaqdan yod çəkildiyi üçün süzülən suların tərkibində yod birləşməsi olmur və bizim istifadə etdiyimiz həmin sularda da yod olmadığından biz əsasən hansı məhsullar vasitəsilə deyək ki, yodu qəbul edirik. Əsasən su ən çox istifadəmiz sudur. Suda yod yoxdur. Bir. Sonra eyni zamanda bu bitki deyək ki, yetişəndə torpaqdan yodu çəkdi. Həmin torpağın tərkibində yod olmadığından orada yetişən məhsullar da, yəni istəyi göyərtisi olsun, digər məhsullar da olsun, onların da kökü torpaqdakı olan yodu çəkə bilmir deyə. Yenə bəli, yenə həmin bitki yenə tərkibində yod olmur və biz də hansı ki, o deyək ki, bitki ilə qidalanırıq. Eyni zamanda biz heyvanın məhsullarından istifadə edirik. Heyvan da gəlir həmin göyərtinin qidalı. Bəli, onun da tərkibində yod yox. Heyvanın da ətinin tərkibində yod yox. Yenə gəlir insana. Deməli, əslində bu problemlərin yaranmasının səbəbi qoz fındıqdır. Qoz, bəli, əsasən belə qeyd edirlər ki, qoz olan bölgələrdə torpağında daha çox yod çatmazlıq. Xurma xurma da dəyməyib, biz bunu elə qopartmamışıq. Bu qırılmışdır deyə götürdük bunu. Hə, xurma necə? Nə xurma da tərkibində yod çoxdur. Özünüz də hiss edəmisiniz də, yəni kəsəndə görürsüz ki, yəni pilavası yod rəngindədir. Qoxusu da var, sos elədir. Bunun da tərkibində bəli, yod çoxdur. Bunu da əsasən yod çatmazlığı olan bölgələrdə, endemik ur olan insanlarda, bəli, yod çatmazlığına əlaqəli olan, yəni endemik ur xəstələrdə göstərişdir. İstifadə edə bilər. Yenə qayıdır. Yəni yox, atomin tiroiditi varsa, bəli, bu olmaz. Kartofla pomidor da deyək. Yəni bir dənə də haşiyə çıxmaq istərdim. Yəni olub ki bizim bu son vaxtlar belə xəstələrimiz ki, yəni bəzi verilişlərdə qulaq asırlar ki, yəni yox zob xəstəsi deyək ki, qoz qəbul etsin, filan qəbul etsin. Onu qəbul etdikdən sonra onun xəstəliyi kəskinləşib. Yəni kəskinləşməklə bizə müraciət etmişdilər. Yəni biz müayinə etdik və xəstənin anamnezini diqqətli topladıqda, bəli, məlum olub ki, mən qoz deyək ki, çox istifadə edim və yaxud feyxuadır və yaxud xurnikdir, bunlardan çox istifadə elədim və istifadə etdikdən sonra məndə həmən narahatçılıqlar artdı, yəni boğulma kimi, ürək döyümə, əsəbi. Deməli, əvvəlcə bilmək lazım ki, səndə nə problem var, ona uyğun bəli, ona uyğun, bəli, müalicə. Kör təbii, məndə zob var. Yox. Nə var, nə yox, bilmədən gedim, biraz da çox qəbul edeyim, bu ziyan verəcək. Bəli. Kartofda da, belə deyək ki, kartofda da əsasən yəni yod tərkibli məhsullar çox olduğuna, yəni kartofun tərkibində yod çox olduğuna, yəni onlar da tiroiditli xəstələrdə, tiroidit olan xəstələrdə tam tövsiyə olunmur. Pomidor? Amma pomidor isə yəni istifadə edə bilər. Hə, onun tərkibində pektinlərdir, vitamin A-dır, B qrup vitaminlərdir. Əsasən yəni pomidorun heç bir ziyanı yoxdur zob xəstələri üçün. Aydın. Zəhmət olmasa əyləşə. İndi biz bizim əziz dostumuz fitoterapevt Elnur Rəhimovla bir bağlantı eləyəcəyik. Elnur Rəhimovla xüsusilə olanlarını vurğulayacaq. Salam bizim əziz dostumuz Elnur Rəhimov. Zəhmət olmasa bizə qısa olaraq bildirin, hansı meyvə, ərzaq, qida, nəsə xüsusilə qalxana bənzər vəzi üçün zərərlidir. Eşidirmi? Salam, Murad və Sona. Hər kəs salamlayıram. Təşəkkür edirəm. Qalxana bənzər vəzi xəstəliklərində həm ziyanlı, həm faydalı qidalar var təbii ki. Ziyanlı qidalar daha çox ümumi şəkildə olan qidalardır. Turş məhsulları misal göstərə bilərik. Turş qidaları misal göstərə bilərik. Yanaşı olaraq da xəmir xörəkləri və şirniyyatlar
bunlardan istifadə etməyə məhdudiyyət qoyulur. Bir də zob xəstəliklərində, yəni qalxana bənzərin bəzinin autoimmun xəstəliklərində çox kəskin yodla zəngin olan qidalar da istifadə edilmir və bəzilərində isə az yodlu qidalardan istifadə edilmir. Adətən müəyyən qidalar var ki, çox yaxşı effekt verir. Bizə lazımdır yod və selen tərkibli qidalar olsun. Bunlardan badam məsləhət görə bilərik, balqabaq toxumu məsləhət görə bilərik. Sonra bizim gündəlik istifadə etdiyimiz tərəvəzlərin tərkibində olacaq mineralların belə çox yaxşı qida rasionu əlavə etsək, çox yaxşı effekti var qalxana bənzər vəzi xəstəliklərində. Çünki zobun özünün hiper, yəni yüksək yoxsa aşağı formada olması önəmlidir ki, orada qida rasionuna daha diqqətlə fikir vermək olsun. Aydın, təşəkkür edirəm. Minnətdarıq sizə. Təşəkkür edirik. Deməli, əslində Azər həkimdən Elnur həkimin rəyi ortaq, yəni birdir, fikir birdir. Əgər çatışmazlıq varsa, yodla zəngin olan qidaların çox qəbuluna ehtiyac var. Əgər artıq istehsal olunursa, biraz da əlavə olaraq yodun qəbulu bizdə problemləri gətirib çıxara bilər. Amma söhbət ondan gedir ki, bizim doktorumuz da əvvəlcədən vurğuladı. Görürsünüz, studiyamızda zobun yoxlanması üçün, qalxana bənzər vəzin problemlərini araşdırmaq üçün cihaz var. Doktorun palpasiya ilə yoxladığı nüans var və xüsusilə sizin laborator müayinələriniz var. Bunlar olmadan özünüz öz xəstəliyinizə qərar verib bu qidalardan istifadə eləməyin. Çünki Azər doktor az öncə də vurğuladı ki, əksinə siz ağırlaşmalarla qarşılaşa bilərsiniz və xəstəliyinizi kəskinləşdirə bilərsiniz. Və qalxana bənzər ətraf vəzlər mövzusu ilə davam edəyik. Keçməzdən və uşaqlar sualınız var mı? Kiminizə sual var? Sizin sualınız var. Mikrofon zəhmət olmasa. Buyur. Salam, iç növbədə həkimi salamlayıram. Həkimə sualım budur ki, özünüzü təqdim edin. Sevinç Məmmədli, qalxana bənzər zobun növləri var da, o zərərli zobun vaxtında müayinə etməsək də ölmə gəlib çıxara bilər, ölmə gətirir. Belə deyək ki, qalxana bənzər bəzən zəhərli zobu var, yəni zəhərli zobun lehtarlıq göstəricisi var. Yəni, əgər bəzi insanlar olur, yəni həkimə keçib müraciət edirlər, yəni daha çox xəstəliyin irəli mərhələlərində, yəni daha gecikmiş mərhələlərində müraciət edirlər. Bəli, orada bəzi hallarda olur ki, yəni aparılan müalicə heç bir effekt vermir. Yəni çünki nədir? Zəhərli zobun ürək tərəfindən böyük ağırlaşmaları var. Qulaqcıqların səyirməsi, yəni ürəkdə olan qulaqcıqların səyirməsi, ürəklərin defibrilyasiyasından tutmuş, səyirici aritmiya kimi ən kəskin ağırlaşmalarla nəticələnir. Bu kimi ağırlaşmalarda tromb ehtimalını yüksəldir deyə, bəli, belə insanlarda tromboemboliya ehtimalı yüksək olduğundan həmən ani bir ölümlə nəticələnə bilər. Zəhərli zob dediyimiz hipertiriozdur mu? Hipertiroz, bəli. Yəni o lazım olan hormonun çox ifraz olması, bəli. Aydın. Doktor, qalxana bənzər ətraf vəzi hansı əlamətlərlə bizə özünü tanıda bilər? Çünki çox xırdadır, onsuz da hiss eləmir. Bəli, onun görünüşü, bəli, kiçik olmasına baxmır, amma çox böyük iş görür. Belə ki, yəni ilk olaraq hansı insanlarda qalxana bənzər ətraf vəzi xəstəliklərini düşünmək lazımdır? Bir, yəni yorğun olan insanlar, halsızlıq, iştahasızlıq, sümüklərində ağrılar varsa, yəni aparılan müalicələrə baxmayaraq, bəzi hallarda biz onu da qeyd edirik ki, xəstədə revmatizm diaqnozuna uzun müddət müalicə alınır ki, mənim oynaqlarımda və sümüklərimdə ağrı keçmir. Amma bunu bəlkə də səbəbini araşdırsa, gəlib çıxası da qalxana bənzər ətraf vəzi. Yəni uzun müddət sümük ağrısı olan, əzəli ağrısı olan insanlarda bu şayiətlərlə. Sonra böyrək daşı xəstəlikləri. Yəni bəzi hallarda olur ki, böyrək daşı, yəni çox saylı tez-tez daş düşürən insanlarda iş növbədə, bəli, qalxana bənzər ətraf vəzin xəstəliklərinə şübhələnmək lazımdır. Sonra mədə peptikoxora, mədə xoraları. Yəni 10-15% hallarda bəli, qalxana bənzər ətraf vəzin xəstəlikləri olan insanlarda peptikoxora olur. Amma gəlin bir anı düşünək ki, kimdə mədə problemi olur və qalxana bənzər ətraf vəzi onun yadına düşüb? Yox, peptikoxora aparılan müalicələrə baxmayaraq, əgər effekt vermirsə, mütləq qalxana bənzər ətraf vəzin hormonu yoxlanılmalıdır. Bunun xüsusi olaraq burada problemin olduğunu bildirən xüsusi əlamət varmı ki, bunu görəndə daha deyirsiniz və salam, yox, onu müayinələr zamanı biz araşdırıb tapırıq. Yəni, ilk əlaməti olmur. Yəni, paratiroid adenom deyən bir şey var, paratiroidin hiperplaziyası var, bir də var paratiroidin karsinoması. Bəli, karsinoma gecişmiş hallarda olur, bu halda xəstənin iç şikayəti boyunda sürətli inkişaf edən bir kütlənin olmasıdır.
Bu ən çox qalxana bənzər ətraf vəzinin xərçəngində olur. Yani bu nadir rast gələn formadır. Bəli, böyük. Amma adenomlar ki, çox həcmdə böyüməyəndə, yəni 2 sm-ə qədər bəzi hallarda böyüyür. Yəni 2 sm, 3 sm-dan bəlkə böyük həcmdə olmur deyə bunu hər hansı bir klinik olaraq görünüşlə müəyyən etmək çətin olur. Sonra isə xəstələrdə hansı əlamətlər olur? Bunlar daha çox su içirlər, su içməyə meyilli olurlar həmin insanlar. Gecələr ətraf-bəzin xəstələri. Gecələr tez-tez sidiyə çıxırlar bu kimi. Və bir də bunların ən çox, yəni bu insanlarda psixoloji pozğunluqlar daha çox rast gəlinir. Yəni tez-tez depressiyalara düşürlər. Bunlarda deyək ki, müvazinətin tez-tez pozulması olur, depressiyalarla yanaşı halsızlıqdır, yorğunluqdur, stresə girmədir, bu kimi əlamətlər. Diaqnozunu necə qoyursunuz, doktor? Yəni, əgər bu şikayətlərlə bizə müraciət edirsə, ilk olaraq yəni, ən çox deyək, qeyd etdiyim əlamətlər eyni insanda varsa, deyək ki, sümük ağrıları, əzələ ağrılarıdır, eyni zamanda tez-tez böyrəkdən daş düşürmədir, bu kimi şikayətlər varsa, ondan sonra bir xəstədə qan analizi istəyirik. Qan analizində nədir? Qalxana ilk olaraq istədiyimiz kalsiumdur, yəni qanda kalsium. Ümumi forması var və ionizli olmuş forması var. Əgər kalsiyumun miqdarı normadan yüksək çıxırsa, tutan ki, hər bir laboratoriyada göstərici fərqlidir, tutan ki, standart qəbul olunmuş göstərici 8-15, tutan ki, 10 milliqram desilitrdən yüksək çıxırsa, artıq bizim üç düşünəcəyimiz şey hiperkalsiyemi deyirik də, kalsiyumun qanına çox olması. Hiperkalsiyemi müşahidə olunursa, bəli, biz artıq kalsiyumun səbəbləri var, kalsiyumun qanında çox olmasının səbəbləri var, onu araşdırmağa gedirik. Yəni, kalsiyum digər səbəblərdən də çox ola bilər. Yəni, bu hansı səbəblərdir? Onu qeyd edim. Birinci, yəni vitamin D çatmazlığı olan insanlarda kalsiyemiya, hiperkalsiyemiya rast gələ bilər. Bir. İkincisi, yəni tiazid qrupası, sidik qovucu qəbul edən, diuretiklər qəbul edən insanlarda, yəni qandakı natrium çıxarılır, kalsiyum miqdarı qanda artır. Bu da hiperkalsiyemiya ilə. Sonra psixotrop dərmanlarla müalicə olunan, yəni litium tərkibli dərmanlardan istifadə edən insanlarda kalsiyum miqdarı çox ola bilər. Deyək ki, sonra süd vəzinin xərçəngi olan insanlarda hiperkalsiyemi də müşahidə oluna bilər. Eyni zamanda süd vəzi xərçənginin metastastik formaları və ya sümüklərə metastaz verən formaları. Bəli, onda da hiperkalsiyemi kimi əlamətlər müşahidə olunur. Eyni zamanda kişilərdə prostatin karsinomasında və bir də autoimmün bir ağrıyan xəstəlikləri var ki, buna sarkoidoz deyirlər. Həmin xəstəliklərdə məhz kalsiyum miqdarı qanda çox olur. Yəni ciddi xəstəliklər. Ciddi xəstəliklər. Bəli. Maraqlı bir şey var, deyək ki, ağciyər problemi yaşayan insanlar deyirlər ki, məsələn, çox siqaret çəkir və yaxud da ağciyərin körlanır, nə bilim, neyini yiyib, iski içir, nə bilim, qaraciyər belə olub, məsəl üçün də, yəni, niyə o qalxana bənzər ətraf vəzinin problemi başlayır? İnsan özünü elədiyi hansısa bir əməl orada problem yaradar mı? Və yaxud da nəyinsə çox qəbulu, nəyinsə az qəbulu? Nəsə mexaniki bir zədə ya da yəni qalxana bənzər ətraf vəzinin funksiyası deyək ki, kalsiyum qanında kalsiyum miqdarı ilə tənzimlənir. Bunlar əks əlaqə mexanizmindən fəaliyyət göstərir. Nədir? Əgər bizim qəbul etdiyimiz qida məhsullarının tərkibində kalsiyum miqdarı azdırsa və yaxud hər hansı bir insanda tam ki böyrəyində bir problem var. Yəni böyrəkdə problem olanda bilirik də ki, yəni o da qanda sidiyin əmələ gəlməsi üçün süzülmə prosesləri baş verir və müəyyən deyək ki, kalsiyumun və orqanizmin çıxışı sürətlidirsə, həmin qalxana bənzər ətraf vəz kompensator olaraq orqanizmdə qanda kalsiyumun səviyyəsini normal saxlamaq üçün güclü bir fəaliyyətə başlayır və onun fəaliyyəti hesabına vəzin həcmi böyüyür. Buna deyilir hiperplaziya. Yəni vəz hiperplastik olaraq böyüməyə başlayır. Və müəyyən müddətdən sonra əgər bunun qarşısı alınmırsa, müalicə getmirsə və yaxud qəbul etdiyimiz qidalarda tanfikasiya miqdarını biz ödəyə bilmirsə, müəyyən müddətdən sonra artıq bəli, bu adenoma keçir, xəstəliyinə keçir. Yəni vəzin qalxana bənzər ətraf vəzinin xəstəliklərinə keçir. Düzdür, bugünkü gündə yəni, bir çox xəstəliklər var ki, bunlar bilavasitə qalxana bənzər ətraf vəzinin xəstəliklərinə səbəb olur, kompensator olaraq həmin vəzin böyüməsi ilə nəticələnir. Məsələn, ən çox rast gəldiyimiz, hə, birinci yox, böyrək xəstəliyi, ilk olaraq, yəni əsas böyrək xəstəliyi, sonra litiumun qəbuludur, sidik qovucuların qəbuludur, bu kimi hallar uzun müddət davam edirsə, qalxana bənzər ətraf vəzinin hiperplaziyası ilə nəticələnir, yəni böyüməsi ilə nəticələnir. Bu da müəyyən müddətdən sonra isə onlar arasındakı əsas-əlaqə mexanizmi pozulur və artıq bir xəstəlik kimi davam edir həmin qalxana bənzər ətraf vəzinin. Qalxana bənzər ətraf vəzinin böyüməsi, yəni həddindən artıq böyüməsi, görünəcək səviyyədə böyüməsi. Yəni insanda belə deyək, vizual olaraq görünürmü ki, onun boğazda ancaq kalsiyumda bərk xasiyyəli xərçəngində görsənə bilər. Bir də bəzi hallarda öncə də qeyd etdim, bunlar sinirin kənarında yerləşdiyi üçün həmin insanlarda bəli, səsində xırıltı, karlaşma varsa ilk olaraq bizim düşünəcəyimiz məhz qalxana bənzər ətraf vəzində olan bir problemdir. Səsdə xırıltı, karlaşma olarsa. Çünki həmin onlar
bilavasitə sinir üzərində yerləşdiyisə həmin sinirə təzyiq edir. O da səs telini tənzimlədiyinə həmin insanın səsində çallaşma, səs batması kimi şikayətlərlə müraciət edirlər bizə. Doktor, monitordakı görüntülərimizə davam edəyək zəhmət olmasa. Doktor, ola bilərmi? Hə. Ola bilərmi ki, məsələn qalxana bənzər vəznin özündə bir şişmə, böyümə olur? O basır, həmin o sizin dediyiniz problemləri yaradır. Onu necə ayırd edirsiniz? Yəni biz bu müayinələri keçdikdən sonra, yəni qanda həmin göstəriciləri yoxladıqdan sonra ilk olaraq qalxana bənzər vəzin ultrasəs müayinəsi aparılır. Qalxana bənzər ətraf vəz böyüyürsə onu da ultrasəs müayinəsində görə bilirik. Görülür artıq böyüyürsə bəli. Yəni bunların ultrasəs müayinəsinin həmin xəstəlikdəki həssaslığı, spesifikliyi 72%, 75%-ə qədər, yəni yaxşı mütəxəssissə ultrasəs həkimi bilavası onu görə bilir. Amma normalda heç vaxt görə bilməz. Normalda bəli, ola görsənmir. Hiperplaziyası görünə bilər, amma normal vəz görsənmir. Qalxana bənzər ətraf vəz. Aydındır. Burada bizim burada isə həmin deyək ki, slaytda nədir? Yəni qalxana bənzər ətraf vəzi yerləşmə lokalizasiyası qeyd olunur. Yəni yuxarı qalxana bənzər ətraf vəz məhz qalxana bənzər vəzin arxasında qaydan qırtlaq sinirinin önündə yerləşir. Bu qırtlaq sinir bu qırmızı rəngdə, elə mi? Bəli. Yox, bunlar yerləşməsidir. Yox. Ha, bu nədir? Yuxarı qalxana bənzər ətraf vəzi yer dəyişmiş forması, yəni hardan hara doğru gəlir və bildik ki, dalımız arteriyalardır. Yəni bunlar əsasən yuxarı qalxana bənzər vəzin arteriyasından qidalanır və yuxarıdan aşağıya doğru enərək bu şəkildə istiqamətlənir. Öncə bunlar burada yerləşmir, yəni sonradan gəlir. Yerləşir. Bu problemli formadır? Yox, bu normal bir formadır. Normal formadır. Normal lokalizasiyasıdır. Bir də isə aşağı vəzdə isə, bu da qaydan qırtlaq siniri budur. Yaşıl sinirdir, bunlar damarlarıdır. Bu da isə qaydan qırtlaq siniridir. Yəni qaydan qırtlaq sinirini biz əməliyyat zamanı mütləq bunu təyin edirik. Bundan sonra bu əməliyyatı bunun üzərinə davam etdiririk. Qalxana bənzər ətraf vəz üzərində. Deməli qaydan qırtlaq siniri nəfəs borusunun arxasında kənarında yerləşir. Kənarındadır. Yemək borusuna deyək ki, traxiya arasında bir şırım var, həmin şırımda yerləşir. Onda deməli onun bura təsir eləməsi üçün bunların bu boyda belə şişib sıxması lazımdır. Bu da belə deyək ki, bu qabağa doğru çəkmişik. Əslində bu bunun üzərində yerləşir. Görürsüz, bu alətlərdən çəkilib kənara, yəni biz belə bir şəkil çəkmişik. Elə bir üstünü açmışsınız. Üstünü açmışam, amma əslində bu burada yerləşir. Aydındır. Bir növbət slaydı. Dəyişin. Bu arada qalxana bənzər vəzi və qalxana bənzər ətraf vəzi ilə bağlı kimin nə sualı olsa buyurub soruşa bilər. Sizin də sualınız olsa buyurun uşaqlar. Burada isə həmin qalxana bənzər vəzi qidalandıran damarlar. Onunla qeyd etmək istərdim ki, yəni qalxana bənzər ətraf vəzin bilavası damarı yoxdur. Yəni ki, bunu qidalandıran bir damar olsa. Bunlar əsasən qalxana bənzər vəzə gələn tiroid vəzlərinin arteriyaları ilə qidalanır. Ona görə də əməliyyatlar zamanı, yəni qalxana bənzər vəz əməliyyatları zamanı bunu daha diqqətli olmaq lazımdır. Çünki hər hansı bir vəzin üzərində olan kapsul zədələdikdə bunun qidalanması pozula bilər və həmin əməliyyatdan sonra xəstədə qıcolma başlaya bilər. Tiroid əməliyyatlarından sonra. Qalxana bənzər ətraf vəzinin sayı 4-dən 12-yə qədər, yəni o olabilir, bir patologiya olarsa, nə olarsa, onların işləməsi, yəni çoxdursa çox mu kalsium istehsal edir? Bəli, çox. Bu qalxana bənzər ətraf vəzi nə ifraz edir? Parat hormon. Yəni o ifraz elədiyi hormondur. Həmin hormon qanda kalsiumu tənzimləyir. Yəni o parat hormonu çox mu ifraz edir? Bəli, çox ifraz edə bilər. Yəni çox ifraz edə bilər. Əgər hər hansı bir patologiyası varsa, hiperplaziyası varsa. Amma ola bilər ki, yəni çox saylı olsun, amma normal fəaliyyət göstərsin. Bu kimi hallarla biz rastlaşırıq. Növbət slayt versələr. Dəyişin xahiş olunur. Qalxana bənzər ətraf vəzlərdən danışırıq. Burada bizim əməliyyat zamanı görüntümüzdür. Yəni bir vasitə. Bunlardır mı? Sarı, bəli. Bayaqkinə qoya bilərsiniz uşaqlar. Birazdan baxaq. Qısa reklamımız da olacaq bu arada. Qalxana bənzər ətraf vəzinin problemləri, qalxana bənzər ətraf vəzlərinin problemlərinin əlamətləri və s. məsələlərini danışacağıq. Uşaqlar müayinə olmaq istəyən olsa, həkim studiyadadır, buyurub yoxlaya bilər. Qalxana bənzər ətraf vəzinin, deyirsiniz, əgər səsdə kallaşma, xırıltı və s. problemlər olarsa, diqqətə gələn ilk məsələlərdən biri qalxana bənzər ətraf vəzidir. Burada isə biz nədir? İlk olaraq istədiyimiz müayinə qanda bir parat hormonun yoxlanılması, kalsiumun yoxlanılması, fosforun yoxlanılması. Əgər kalsiumda yüksəklik varsa, yəni artıq bizim iş düşəncəyimiz, yəni hiperkalsiemin səbəblərini araşdırmaq. Yəni qeyd etdiyim xəstəliklər var mı, yox mu? Əgər qeyd etdiyimiz xəstəliklər, yəni öncəki xəstəliklər yoxdursa, artıq bizim iş düşəncəyimiz məhz bu qalxana bənzər ətraf vəzinin adenomudur. Və bunun üzərinə gedirik. Yəni bunun üzərinə getdikdə isə hansı? Deməli, reklama keçəsə sonra qayda. Qısa reklamımız var. Devam
eləyirik. Tamaşaçılarımız, diqqətiniz bizdə olsun. Biz adətən qalxana bənzər özünün problemləri ilə bağlı sizlə verilişlər təqdim eləmişik. Əlbəttə ki, Azər doktorun sayəsində təşəkkür edirik. Bugün qalxana bənzər ətraf vəzlərdən danışırıq. Çox insanın demək olar ki, bu barədə məlumatı yoxdur, xəbəri yoxdur. Doktorumuz bugün onları bizə izah eləyir və əməliyyatından olan bir görüntünü bizə təqdim eləyir. Burada biz qalxana bənzər ətraf vəzlərin görüntüsünü görürük. Buyurun doktor, davam edin. Doktor, onlarda sizinlə böyümə olan da, problem olan da birində olur yoxsa hamısında başlayır? 85% hallarda birində olur. Yəni tək tərəfli adenom deyilir. Yəni bir vəzlə olur. Amma 15% hallarda isə digər vəzlərdə də böyümə ola bilər. Yəni adenom rast gələ bilər. Ona görə də bizim yəni o endokrin cərrahların bu sahədə problemləri çoxdur. Nəyə görə? Bu paratiroid adenomunu təyin etmək üçün. Çünki bunun lokalizasiyasını təyin etmək bizim üçün çətinliklər törədir. Kiçik bəli orqan olduğu üçün və çalışmaq lazımdır. Əməliyyat öncə, yəni əməliyyatı planlaşdırmadan öncə sırf olaraq bu paratiroidun yerləşdiyi yerin lokalizasiyasını müəyyən edək. Və bunun üçün də əlimizdə bir çox müayinə üsulları var. Yəni bu son deyək ki, tətbiq olunan müayinə üsullarından biri də sintagrafiya deyən bir müayinə üsuludur ki, xüsusi bir radioaktiv bir maddə yerdilir vena daxili və pertekninat və həmin texnisum girdikdən sonra bu paratiroid vəz tərəfindən tutulur. Və paratiroid vəz tərəfindən tutulduqda biz onun yəni müayinə zamanı şəklini görə bilirik ki, tam ki sağda yerləşən vəz böyükmü, solda yerləşən, sol aşağımı, sağ yuxarımı bunu müəyyən edə bilirik. Əməliyyata nə edirsiniz? Əməliyyatda isə əgər bunun lokalizasiyasını müəyyən edibsə, əməliyyat zamanı bunu girib tapmaq lazımdır. Burada da sırf olaraq bu paratiroid cərrahiyyəsində belə bir söz var ki, paratiroid cərrahiyyəsinin nəticəsi bir avası cərrahın təcrübəsindən daha çox asılıdır. Digər müayinələr qoyaq qıraq. Əsasən, bəli. Göz yumulu olmasını? Göz yumulu yox, çox çətinlik törədir. Amma belə deyək də ki, yəni burada cərrahın təcrübəsinin əhəmiyyəti böyükdür ki, məhz qalxana bənzər ətraf vəzin yerləşdiyi yerləri bir-bir araşdırmaq lazımdır. Yəni harda ola bilər, harda anomaliyalar ola bilər, harda ektopiyaları, yəni yer dəyişmələri fərqli ola bilər deyə onların hamısını bir-bir əməliyyat zamanı araşdırmalısınız. O layihəni belə deyək, hər yerin bir açıq gedirsiniz? Açırıq, bəli. Sonra onun sağalması. Əgər yəni əməliyyat zamanı ilkin təyin etdiyimiz paratiroid adamı biz əməliyyat zamanı həmin girən zaman tapa bilmiriksə ki, bəs burada yerləşib, gördük ki, yox, həmin yerdə yerləşməyib, ola bilər müayinə zamanında müəyyən yerçi çətinliklər də olur. Yəni yer dəyişmə ola bilər və bu zaman bəli biz həmin yerləri sırf olaraq müəyyən yerlər var ki, hansı ki, qalxana bənzər ətraf vəzi deyək ki, yuxarı qaydın qırtlaq siniridir, traxiyanın kənarıdır. Ön yuxarı mediastinumda, arxa mediastinumda. Acəb bunları araşdırırıq. Acəb burada da həmin deyək ki, adenom tapılmırsa, amma xəstədə deyək ki, müayinə zamanında biz onu tapa bilməmişiksə, yəni əməliyyatdan öncəki müayinə zamanı, amma xəstədə kalsium miqdarı çoxdursa, onda məcbur oluruq biz qalxana bənzər vəzi çıxartmağa. Yəni belə hallarda olur ki, qalxana bənzər vəzin bəzi hallarda içərisində yerləşə bilir. Həmin qalxana bənzər vəzin bir dəfə çıxardırıq, bəli, olur. Yəni belə hallarda olur ki, bu boyda şeyə görə bu boyda vəzin çıxarılır. Çünki yəni nadir olsa da, yəni müəyyən bir faiz hallarda qalxana bənzər vəzin içərisində yerləşir. Yəni məcbur olursaq. Bəli, bu anomaliyadır. Hə, ola bilər. Yəni biz baxırıq. Yəni ondan sonra bu, həmin insan qalxana bənzər vəzin hormonlarını kənara qaldırır. Bəli, hormonlarını, bəli, kənara. Həm buna görə, həm də qalxana bənzər ətraf vəzə görə. Bu əməliyyatı niyə gedirsiniz? Əməliyyatı gedəndə bunun böyüyübsə, bunu kəsib götürürsünüz burdan, yoxsa yəni əməliyyat zamanı kəsirsiniz? Yox, əməliyyat zamanı əgər paratiroid adenom olsa, yəni ilavəsə buna depoş xasiyyəli bir törəlmədirsə, bəli, bu çıxmalıdır. Tamamilə çıxmalıdır. Və çıxardıqdan sonra isə sən əmin olmalısan ki, yəni çıxartdığın deyək ki, toxuma həqiqətən paratiroid adenomudur. Çünki bunları fikir verirsiniz də rəngi sarıdır. Bunun normal deyək ki, sarı toxumasından və bəzi hallarda limfalardan ayırmaq da çətin olur. Aha, toxumasından ayırmaq çətin olur. Aha. Və bunun da deyək ki, qayısını almaq üçün, yəni daha doğrusu yəni həkimlərə bir yol göstərmək üçün əməliyyat daxili paratiroid hormonunun yoxlanması bir üsulu var. O nədir? Yəni buna deyirlər intraoperasyon paratiroid hormonunun monitoringi. Bu nə cür aparılır? Xəstə əməliyyatdan öncə onun periferik qanından analiz götürülür, paratiroid hormonu səviyyəsi yoxlanılır. Bir. Sonra əməliyyat başlayanda bilavasitə paratiroid adenomu çıxartmamışdan öncə yuqla ven var, burada vidacı ven var. Həmin venindən biz iynə ilə daxil olub qanı götürürük, onu göndəririk analizə və almış o nəticələr bizim əlimizdə olur ki, yəni əməliyyat zamanı, əməliyyata başlanırsa əvvəl bu göstəricidir, əməliyyatda başladı paratiroid adenomu çıxarılmamışdan öncə bu göstəricidir və bunu çıxardırıq. Bildik ki, əgər yəni bu paratiroid adenomunu müəyyənləşdirmişsə, həqiqətən bu adenomdursa, bunu çıxartdı və 10 dəqiqədən sonra yenə qan götürürük, həmin deyək ki, venadan. Aha. Və həmin analizi də göndəririk.
deyək ki, laboratoriya. Və həmin laboratoriyadan gələn cavablara baxırıq, müqayisə edirik. Əgər əməliyyat öncəki analizindən, əməliyyatdan sonraki analizin arasında fərq varsa, nə cür fərq varsa, əməliyyatdan öncə tutam ki, paratiroid hormonun göstəricisi 300 idi. Əməliyyatdan sonra, yəni 10 dəqiqə sonra bu 150-yə düşübsə, demək bizim əməliyyatımız uğurlu alınır. Əslində doğru şey kəsir. 50%, bəli. 50% enmə varsa, əsas göstərici odur. 50% enmə varsa, bəli. Biz doğru şeyi kəsib götürmüşük. Aydın. Doktor, neçə yaşınız var? Üzr istəyirəm. 38. Məlumdur saçınız niyə tez ağarır. Çox kiçik bir orqan olması baxmayaraq. Bir şey amma nə boyda məlumatlar ki, bu əməliyyat deyək ki, çox çətin bir əməliyyatdır. Paratiroid cərrahiyyəsi. Biz çox deyək ki, çətinliklər çəkirik. Nəyə görə? Çünki kiçik bir vəzdir bir. Bir də bunu nəyə görə çətinliklər çəkirik? Bu qaydan qıtlaq siniri olduğu üçün, yəni əsasən insanların səsini, bəli, o stres bizə bəs edir. Düzdür, bugünkü gündə bizim əlimizdə cihazımız var deyə o tərəfdən bizə rahatdır. Yəni görürsünüz, sinir cihazı vasitəsilə rahatca biz əməliyyatı icra edə bilirik ki, səs deyinə zədələmədən. Yəni, belə xəstələrimiz bizim çoxdur ki, hansı ki biz bu əməliyyatı etmişik, deyək ki, səs deyilə zədələnməyib, heç bir problemi də yoxdur. Amma bu əməliyyatdan sonra da ki, bu xəstələrin iç yaxşı nəticəsi 6 aydan sonra üzə çıxır. Yəni 1 ay, 2 aydan sonra tam effektliyi isə 6 aydan. Amma onu da qeyd etmək lazımdır ki, qalxana bənzər ətraf vəzin cərrahiyyəsinin təkrar əmələ gəlmə, residiv deyirlər. Bir də persistant forması var, dözümlülük bir forması var. Onların rast gəlmə tezliyi çoxdur, 32% təşkil edir. Yəni hər bu bilavasitə öncə də qeyd etdim. Nəyə əmələ gəlir? Sıfırdan təzədən başlayır. Bəli, inkişaf edə bilər. Yox, bu yox, başqa vəzdə. O birisinin işə əmələ gəlir. Bəli, digərində əmələ gələ bilər. Bir də belə bir şey var ki, yəni onun səbəbləri nədir? Yəni belə göstəricilər də bizim üçün artıq məlum olub ki, yəni bütün bu sahədə məşğul olan endokrin cərrahlar tərəfindən ki, hansı səbəblərdən bu xəstəliyin təkrarlanması baş verə bilər. Birinci səbəb nədir? Yəni vəzinin çoxsaylı olması. Hə, 4-dən çox olması. Çox olması, bir. İkinci səbəb nədir? Ektopik yerləşməsi. Ektopik nədir? Normal olan yerdən yox, digər yerdə yerləşməsi. Biz bilirik ki, tam ki, qalxana bənzər ətraf vəz burada yerləşir. Amma ektopik yerləşməsi gəlib çıxır, tam ki, döş kimi arxasına. Bəzi hallarda olur ki, bu gəlir aorta qövsünə. Aorta qövsü ilə, deyək ki, ağız kötüyü arasında yerləşir. Və belə hallarda bizim köməyimizə tarakal cərrahlar, döş cərrahları gəlirlər ki. Həqiqətən? Bəli, bəli. Nə danışırsın? Bəs deyək ki, bunun əməliyyatı nə qədər davam edir? Belə mən belə anladım ki, bunu axtara-axtara dursa, axşama qədər axtaraq sorur. Yox, bizim bu sahədə təcrübəmiz var. Yəni, bəzi hallarda olur, yəni saat yarım, 2 saat, 3 saata kimi çəkin əməliyyat. Sağalması necədir? Sağalması əməliyyat bitdikdən sonra, yəni 24-48 saatdən sonra kalsiumda müəyyən dərəcədə enmədən müşahidə olunur. Hə, amma sonra isə xəstələr, yəni 3 aydan, sonra 6 aydan bir, sonra ildi isə ildə bir dəfə yəni paratormon, həm kalsium, həm vitamin D yoxlanılmalıdır. Yəni o göstəricilərə uyğun olaraq biz bu xəstələrə nəzarət edirik. Doktor Əyləşin, çox xırda, çox kiçik adını da çox adam bilmədiyi bir orqandan danışdıq və onun əməliyyatı üçün nələrin edildiyini eşitdi siz həkimdən. Sonra deməyin ki, tibb sahəsi rahatdır, niyə belə tez eləmirlər, bir dənə dərmandan salatmırlar və s. və ilaxır. Bizim bayaq interaktivdə sualımız var idi. Qalxana bənzər vəzindən danışırıq, ətrafdan yox, vəzinin özündən. Qalxana bənzər vəzinin problemləri insanda sonsuzluğa gətirib çıxara bilərmi? Həkim deyir ki, bəli, bizim tamaşaçıların fikri də həkimin fikri ilə eynidir. 54% deyir də, yəni yardan çox deyir ki, bəli, yarada bilər. 27% yenə deyir, yox, yox, yarada bilməz, mümkün də öyrək. 19% deyir ki, mən nə bilim, həkim bilər. İndi o 27%-ə yönəli bir materialımız var, göstərəcəyik və bu məsələyə son qoyacaq. Bu arada da daha bir materialımız olacaq birazdan. Diqqətli olun, baxaq, qayıdırıq. Xəstəliklər müxtəlif olduğu kimi, onların fəsadları da müxtəlifdir. Bədənin elə bir üzvü yoxdur ki, o orqanın bir dərdi olmasın. Lakin xəstəliklərin yaranma və inkişafı müddətində ətrafdan gələn reaksiyalar bəzən insana elə his bağışlayır ki, sanki bir daha xəstəlikdən qurtuluş olmayacaq. Əksər hallarda belə reaksiyaların təsiri xəstəliyin təsirindən də ağır zərbə vurur. Deyilən, dəqiq olmayan məlumatlar sayəsində insanlar ya müalicədən qaçırlar, ya da xəstəlik müddətində özlərini dünyanın ən bədbəxti hesab edirlər. Boğaz uru, el arasında zob adı ilə tanınan xəstəlik də məhz belə xəstəliklərdəndir. Zob, insan boğazında yerləşən qalxanvari vəzinin xəstəliyidir. Yaşından asılı olmayaraq, bütün insanlarda qalxanvari vəzi mövcuddur. Müxtəlif səbəblərdən bu vəzi böyüdükdə və normadan artıq ölçü qazandıqda, artıq o zob adlandırılır.
Zob insanın bütün həyatını dəyişəcək qədər ciddi bir xəstəlikdir. Vaxtında müayinə və müalicə olunması vacibdir. Qarşısı alınmayan qalxanvari vəzi hormonu pozğunluqları qadınlarda və kişilərdə sonsuzluq belə yarada bilər. Qalxanvari vəzinin böyük ölçülü olması, boğaz urunun bədxasəlişə çevrilməsi təhlükəsi, ətraf orqanların sıxılması, dərmanlarla edilən müalicələrdən müsbət nəticə alınmaması sonda əməliyyatə gətirib çıxarır. Babələr, deməli, qalxana bənzər vəzinlə problemləri əgər ram olunmazsa, əgər müalicə olunmazsa, sonsuzluq və s. və ilaxır çox xəstəliyə gətirib, çox problemə gətirib çıxara bilər. İstənilən xəstəlik kimi təzə vaxtında ona, belə deyək də, yanaşmaq lazımdır. Vaxtında üstünə düşmək lazımdır. Doktor, deyirsiniz, son dövrlər qalxan ətraf vəzin problemləri artıb. Niyə? Artmasının səbəbləri çoxdur. Son vaxtlar nə ilə bunu əlaqələndirirlər? Məhz böyrək xəstəlikləri, yəni hemodializli xəstələr, yəni hemodializ alan xəstələrdə mütləq yoxlanılmalıdır qalxana bənzər ətraf vəzinin hormonu, paratormonu. Çünki belə çatmazlı olan hemodializli xəstə uzun müddət, yəni hemodializ aldıqda bunlarda bəli, kalsium mübadiləsi pozulur, fosfor mübadiləsi pozulur deyə qalxana bənzər ətraf vəz gərginlikdə işləyir. Bir. Sonra böyrə köçürülmə əməliyyatları bizim ölkədə və digər dünya ölkələrində də artmaqda davam edir. Bəli, böyrə köçürülmədən sonra da yəni qalxana bənzər ətraf vəzinin xəstəlikləri var. Bunlara deyirlər sekonder hiperparatiroidizm, yəni ikincili hiperparatiroidizm, bir də tersiyar hiperparatiroidizm. Və tersiyar hiperparatiroidizm məhz böyrək köçürülən xəstələrdə daha çox rast gəlir. İkincili hiperparatiroidizm böyrək dializi alan, yəni alan xəstələr, hemodializ alan xəstələrdə rast gəlinirsə, tersiyar isə əsasən böyrək transplantasiyasından sonra olan xəstələrdə rast gəlinir. Və son illər onu da qeyd etmək lazımdır ki, yəni bizim düzdür, bu ölkədə, bizim ölkəmizdə bir, o qədər də bizim təcrübəmiz yoxdur bariatrik cərrahiyyə ilə əlaqəli, çünki onun uzaq nəticələri öyrənilməyib. Amma yeni sonra, də o sahə. Bəli, yeni sahə oldu. Amma Amerikada və yaxud digər ölkələrdə artıq qeyd edildilər ki, yəni sliv qastrektomiya, mədə çitmə əməliyyatlarından sonra, bəli, qalxana bənzər ətraf vəzinin xəstəlikləri artır. Hətta 30% qədər göstəricilər ortaya qoyulur. Qalxana bənzər ətraf vəzinin xəstəlikləri. Bu da nə ilə əlaqədardır? Yəni həmin əməliyyatlardan sonra sorulma prosesləri pozulur deyə malabsorpsion sindrom əmələ gəlir. Məhz kalsiumun sorulması pozulduğuna qalxana bənzər ətraf vəzinin işi gərginləşir. O da müəyyən müddətdən sonra həmin qalxana bənzər ətraf vəzi sıradan çıxarır. Aydın, biz qalxana bənzər vəzini və qalxana bənzər ətraf vəzini danışırdıq, amma biz hər verilişdə eyni zamanda da bir idman sahəsi barədə, bir idman növü barədə də reportajlar təqdim edirik. Bizim rubrikamız var, Musa hazırlayır. Bu dəfə basketbolu təbriq edəcək Musa. Basketbol çox yaxşı idman növüdür, idman, belə deyək də, oyla çox belə yaxından tanış deyilik, amma Musa indi çəkib göstərəcək. Salam əziz tamaşaçılar. Bugünkü rubrikamızdakı idman növü ən sevdiyim idman növlərindən biri olacaq. Bu idman növünə uşaq vaxtı professional dərəcədə və pis çıxmasını yığmada məşğul olmuşam. Lakin müəyyən səbəblərdən sonra təhsilimlə bağlı idmandan çıxdım. İdman növü hansıdır? Basketbol. Amma gördüyünüz kimi açıq havadayıq. Qəşəng yağış da yağır, hal-hazırda suyun içindəyim üstündən gördüyünüz kimi. Bu basketbol adi basketbol, standart basketbol deyil. Bu basketbol 3x3 basketbol növü adlandırılır ki, Azərbaycanda hələ də o qədər də populyar deyil. Amma dünyada beynəlxalq yarışlarla tanınır. Bu basketbol haqqında idmançılardan şəxsən müsahibə alacağım və biləcək ki, bu basketbolun həqiqətən fərqi nədədir. Məncə sevməyə dəyər bir idman növüdür. İnşallah xəstələnməri, çünki sağlam.
Hər hansı bir komanda 1-ci 21 hesabında, hə, yəni 21 hesabı çatan komanda yəni ki o da qalib olur. Yəni bu qədər. Qalan qaydalar isə FIBA-nın normal qaydalarıdır. Yəni orada nəsə eksklüziv hansısa bir heç bir şey yox. Təşəkkür edirik. Eyni zamanda təşəkkür edirik bizim bugün qonağımıza Azər həkimə. Alqışlayın, xahiş edirəm. Azər həkim həm qalxana bənzər vəzi, həm də qalxana bənzər ətraf vəzi var. Bugün bizə çoxlu məlumat verdi. Daha bildiniz də qalxana bənzər ətraf vəzi harada olur. Eləmi? Uşaqlar, yoxlanmaq istəyən varsa, indi veriş bitir. Bu ərəfədə yoxlaya bilər həkim sizi. Sabah biz turizm günü münasibəti ilə turizmlə danışacağıq. Həm də eyni zamanda ən çox görülən problemlərdən danışacağıq, həm xəstəliklər, həm digər məsələlərdən. Gün ərzində anonsları izləyin, anonslarda məlumatınız olacaq və sabah iki tamda biz sona ilə həkimlərimizlə, mütəxəssislərimizlə biz bu məsələləri burada araşdıracağıq. Doktor, çox sağ olun. Sizinizə yaxşı baxın. Təşəkkürlər uşaqlar, çox sağ olun. Siz də çox sağ olun. Təşəkkürlər.